adamlar kafir olur. Aynı hedef. Takip edemediğimiz için Kürt terörizmini hani İran bir projeydi. Bu proje Sayın Oğuz Bey'le birleştirmiş. Sayın Oğuz Bey, selamlar. Sayın Oğuz Bey, hoş geldiniz. Selamlar, saygılar size de Sayın Savalan Bey. İndi de teşekkür ediyoruz. Selamlarımızı, saygılarımızı sunak izleyicilerimize. Türkiye Şahit Televizyonu'na, Türkiye'de ve Azerbaycan Cumhuriyeti'nde, Güney Azerbaycan'da bizi dinleyenlere ve izleyenlere. Çok sağ olun Savalan Bey, buyurun. Çok sağ olun Bey. Sayın Oğuz Bey, Güney Azerbaycan'da ve dünyada olan olayların bir son bir haftada olan olayları daha çok ele alınmış. İsterseniz birinci dünyadan başlayalım. Sayın Oğuz Bey, indi Filistin meselesi. Yani bu Filistin-İsrail meselesi Sayın Oğuz Bey. Yani indi bu son günlerde çok danışılır. Elbette bu çok mesele, her zaman danışılan meseledir ama indi 100 ilin anlaşması veya İngilizce'de barış hareketi, barış ne bileyim böyle bir hat koymuşlar özler için. Sayın Oğuz Bey, önce Filistin hakkında biraz bize bilgi verirsiniz. Elbette çok adam da artık o kadar bu hakkı söhbet olurdu. Hamı bilir de Filistin ne zaman ne olmuş, ne olmuş. Ama yine de bir kısa da olsa bu hakta bir sizden eşide. Daha sonra bize ne etkileri var? Yani Filistin'in İsrail'in olsun veya Filistin Arapların olsun. Bunları daha etraflı bir sizden işleyeceğiz. Buyurun Bey. Çok sağ olun, teşekkür. Tabii bölgede olan meseleler tabii bizi ilgilendirir. Önceden bunu danışmıştık ki Güney Azerbaycan dünyada bir ada değil, her şeyden kırık. Güney Azerbaycan özü bir tarihi topraktır. Düzdür ki indi işgal altındadır, İran işgali altındadır. Ancak Güney Azerbaycan özü yani hem siyasi hem hukuki bir memlekettir. Ancak indi bir bölgesi müstakillidir, ne mutlu bize. Ancak Güney Azerbaycan'dan biz danışırız, Güney Azerbaycan'dan bakış programımızdır. Güney Azerbaycan menfaatlerinden, Güney Azerbaycan milletinin, Güney Azerbaycan memleketinin menfaatlerinden bakımda gene de rahatça vurguluyoruz ki bir ada kimin deyil Güney Azerbaycan deyək ki, yani dəxli yoxdur başqa şeylərə. İlla da ki, Orta Doğuda olan məsələlər. İsrail və Filistin məsələsi ki, Orta Doğunun çox əsri və əsli məsələlərindən idi. İndi devam edir. Bu, təbii, bizi ilgiləndirər. Siz Güney Azərbaycanda, İran işqalı altında olan Güney Azərbaycanda gün olmaz bir qazetə, bir radyoya, bir şeyə baxmayasınız ki, Filistin məsələsi olmasın orada. Təbrizdə, Urmiyədə, Ərdəbildə. Siz İranda olan, İranın hər tərəfində cümə namazına gedəsiniz, İsraildən, Filistindən söhbət var. 40 ildən çoxdur ki, Güney Azərbaycanın xiyabanlarında mərcibər İsrail deyilir. Elə həmən millətin əlindən, yəni bu İran hakimiyyətinin ilqa elədiyi mərcibər bu, mərcibər o. Və yəni demək ki, biz o qədər də məsələdən uzaq deyilik. Bu mərcibər İsrail bizim şəhərlərdə deyilir. Və ya Filistinlilər kimin o şalları var, çəfiyə deyirlər onlar. Doğru mu? Çəfiyə, ərəbcəsi. Bəlkə də Ərəblərin alfabesində çı yoxdur. Ancaq o çəfiyə, hətmən ki, Ərəbcədə deyil yəni. Yəni, orasına da diqqətimiz var. Ancaq hər halda o şalı ərz edir. O şalı görürük ki, siz Azərbaycanda baxasınız, Azərbaycanın xiyabanlarında görərsiniz ki, bəziləri o şalı taxmışlar boyunlarına. Başlarına taxmırlar Ərəblər kimi, amma boyunlarına. İran işqal sisteminin lap belə başı, bilirsiniz ki, taxır onu. Və onu eləmiş bir brand kimi. Hər kəs ki, Xamineycidir İranda, o Filistin çəfiyəsini boynuna taxır. Hətta bu xəstəlik o qədər yayqınlaşır ki, biz görürük ki, Erdoğan Türkiyənin prezidenti və hətta o yəni
Cumhurbaşkanından önce yani ki postunda da o Çefyen boynuna takır İsmail Hayni'nin dönüşmeler oku. Yani bunlar var. Demek ki bizi etkiliyor bu mesela. Elham Mercüber İsrail meselesi bizi etkiliyor. Hem Filistin Filistin'e ve Filistinlilere görünen özen bu bir taraf sevda ve eşk ki bizde var Güney Azerbaycanlılarda Filistin meselesine. O kadar ki yerleşmiş bu Filistin meselesi bizde ki. Deyirik bəs ki, mən ne fəqət Güney Azerbaycanlı Türk'ü deyirəm, bəlkə elə Türk dünyasını deyirəm. İlla da ki Türkiye de deyirəm, Türkiye'de ki, hətta idarədə olanları AKP gibi, hətta özlərinin arxasında sürütləyən MHP'ye de deyə bilərik. Yəni bunlar o qədər ki özlərinin günlərinə yanmırlar bunların ürəkləri Filistin, yəni sabahdan axşama Filistin. Bunlar Filistin bunlara olub bir yoldaşımız yazmışdı çörək ağacı. Siyasi çörək ağacı. Yəni və elə keçim çörək ağacı. Yəni çörək çörək ağacı da olub yəni. Bu çörək ağacı bir məsəldir ki siyasi olaraq işlədə bilər. Yəni Filistin bu, Filistin o. 40 ildir ki, bilirsiniz ki, 40 ildə, yəni İran İslam Cumhuriyyəti qurulandan bu yana, ki bu Filistin məsələsi bir türlü bizi bıraxmır. Yəni hər şey Filistin üçündür. Yəni Ruzi, hətta Ruzi Quds ki qoyublar, Quds günü. Bilirsiniz ki, Quds, bunların mənzuru Quds'dan, Beytül Müqəddəsdir və Quds'dur. Türkçədə Quds deyirlər. Bu həmən Beytül Müqəddəs müsəlmanların birinci qibləsi. Yəni 40 ildən çoxdur ki, bunlar danışılır bizim bölgədə. Və biz də İrandakı danışılan o söyləmdən uzaq deyilik. Bu Güney Azərbaycanı bu qədər etkiləyib ki, bir Güney Azərbaycanı normalda Filistinə özəni var, arz edirəm, simpatisi var. Və bir türlü İsraili çox bir şeytani güc, çox belə çox pis bir şey bilir. Yəni İsraili hər şeylə hər kötü şeylə, hər pis şeylə eş anlamlaşdırır. Halbuki yəni Türkiyədə də belə, Türkiyədə də yəni keçən 10-15 ildə AKP-nin hökumətinin və hətta dövləti də ələ keçirmənin bərəkətlərindən bu olub ki, Türkiyədə də məsələn İsrail çox pis görünür, çox yəni mənfi görünür, olumsuz. Ancaq Filistini bağrımıza basmalı, Filistin hər şey Filistin üçün, Filistin Filistinlər üçün. Halbuki biz eləyə bildik bu düşüncəni, bu aydiyanı danışıqla, bilgi verməklə düz tərsinə çevirək. Yəni biz nə İsrailçiyik, nə Filistinçiyik. Biz bəlkə nəyik? Biz Güney Azərbaycançıyıq. Elə desək. Güney Azərbaycançı olsaq, biz baxırıq ki, bizim mənfəətlərimizə nədir? İndi, orta müddətdə və uzun müddətdə, uzun sürədə bizim mənfəət, bizə nə yarar? Bizim dərdlərimizə çarə nədir? Yəni, Filistinin tərəfində olmaq, yəni bu bölgədə. Hər halda gərək biz düşüncəmiz ola da, biz ola bilməz ki, yox, bilmirik, xəbərimiz yoxdur, ilgilənmirik. Biz ilgilənməyəndə bir şeylə, o şey gəlir, bizlə ilgilənir. Görürsünüz də, bizim doğrudan da yəni, gerçəkdən də Güney Azərbaycanda normal bir, nə bilim, bir Zəncanlının, Təbrizlinin, nə bilim, Ərdəblinin, yəni Filistinlə pek əlaqəsi yoxdur yəni. Yəni, bizim bir işimiz yoxdur Filistinlə. Yəni, işimiz yoxdur. Yəni, pek də işimiz olmayıb indiyəcək. Hələ tarix boyu bəzi məsələlər olmuş, onları demirəm. Çox, yəni, haçlı savaş. Sarıq Özbək, bizim elə öz durumumuz Filistindən olan çox da şey deyil. Kötü durum böyle, onlardan da kötü durmuş. Bir şehir var, ey Müslümanlar, yanın öz əhvalı böyle bir. Tabii. Kim sabirincidir? Yani normal bir Güney Azerbaycanlı bunu demelidir ki, yani Filistinlilerle Güney Azerbaycanlıların arasında olan fark ne? Onlar da torpağı işgalatı bizim de. Odur. Hatta bilirsiniz, yani bunları gerek danışaq da, bunları gerek açıqca danışaq, öz dilimizdə çox rahat danışmağa açıq olaq ki, bu Filistin dərdi, o bir şeir var, oxumuşdu bu. Mən fikir edəm, İsfəndiyar Qərəbağı var ya,
beter de anti Türk'ü, de anti Azerbaycan'dır. Bu adı pise çıkmış Güney Azerbaycan'da Sarıgı Luhançı diyenler onun oğludur. Yani çoklu şuhlukların, cokların merkezi olan adamın oğludur. Sen diğer Qarabağlı fikirim şöhretleri. Onun bir okumağı var idi Şah zamanı İngilab'dan sonra. İçi canı canan, derdi Lübnan, fikirim bu cür değil, derdi Lübnan koştu mağara. Orada bir. İçi bu dert bizi öldürdü. Menzuru Lübnanlılar neydi? Menzuru Lübnanlılar değildir. O zaman PLO Lübnan değil. Bu şehir okunanda ve yazılanda. Enduhi Lübnan koştu mağara. O zaman PLO Filistin'in 1970'lerin ahirleriydi de, yani hemen bu inkılap zamanları, 79'da inkılap oldu. O zaman oradaydılar. İsrail oranı işgal eladı Lübnan'ın güneyini. Yani Şumal'dan, İsrail Şumal'a taraf geçti ve Lübnan'ın güneyine gitti ve dedi ki PLO gerek buradan çıksın. Filistin, PLO Palestinian Liberation Organization, Sazman-ı Azadi Bakşı Filistin. Filistin Kurtuluş Örgütü. Dedi oradan çıksın. Ve çıkarttı oradan. O zaman bu yazılıp bunu. Ona göre bu derdi Lübnan değiller. Yani bunların Lübnan'la bir şey yoktu. Yani doğrudan da bu dert nedir ki bizi öldürür bu? Yani bir cür olur arz edirim. Yani normal siz besicini düşünün. Ben Tebriz diyorum ve o bir şehirlerde fark edilmez yani. Bir besici boynundan mesela bir tane çefke salıp Filistin, herhalde Filistin'i simgelemeye çalışır da Filistinlili. Yani El Cezayirli'nin yok ki Filistinlili. Filistin yani özünü bir Filistinli için. Yani Filistin'le hemdertdir. Halbuki olabilir ki öz komşusuyla hemdert olur da. Sizin dediğiniz kimi. Ona göre bizim bu yani mevcut Şebisterli'nin de Sabir'in de bunların da bizim o aydın olan şairlerimizin sözleri de var. Aydınlarımızın. Öz derdi uzayır. Hatta mesela bu Muharrem'de filan da öz başlarına çalırlar, ağlayırlar, özlerine dövürler, eleyirler ya. O nedenle işte siz bunların yerine öz derdi uzayır. O da öyle yani trajedinin içinde yaşıyor bazıları. Başkalarının trajedisini danışır. Başkalarının trajedisini, başkalarının üzüntüsünü çekir. Bu özü çok yani menajer trajedinin özü budur. Facianın özü bu dış adamı öz derdini bıraka ve öz derdini bilmeye, öz derdini ona anlatanlarla ilişkisi, ilgisi olmaya, rabitesi olmaya ve başlayan mesela ne bileyim 1000 kilometre o tarafta, 2000, 3000 kilometre o tarafta mesela bir Filistinlinin, Filistin meselesi 100 yıldan çoktur, onun derdini kala ki Filistinli orada mesela İsrail, Filistin'i lan yerini işgal edip İsrail askeri girir mesela Gazze şeridinde birinin evine tepiyle vurur kapını, cesir içeriye mesela istediği adamı tutur, yakalır başını, kuş kimin kanatlarından yapışır, elini basır, başını basır aşağı, aparır basır maşına götür gitti. Şimdi bunu nenesi, dedesi, ne bileyim eğer cavandıysan, uşaqsa git bunu axtar tapçınan ki bu hardadır, hansı bölümdədir. Neçə aydan sonra cürmü nədi? Budur. Yəni, İsrail bunu eləyir. Veli bin deyəcək. Yaxşı? Və ya, məsələn, göydə uçaqla gedir, ya dronla gedir, indi yəni o sihalarından istədiyi adamı vurur, öldürür. Yəni, bunu eləyibdir. Eləyib bin deyəcək ən azından. Yəni, bunları bilirik, %100 eləyibdir. İndi bunların dərdinə qalmaq və bunları biz deyirik yaxşıdır, yox. Yəni, görürsünüz deyirik bu yaxşı. Ama aynı şey Güney Azərbaycanda olur. Tabii. Aynı mesele Güney Azərbaycanda olur ve asla da öyle abartma falan değil. Resmen İran'ın işgal orduları, sipahı olsun, ne bileyim ne deyirler, ittilatı olsun. Elə resmen necə ki öyle o İsrail əskəri təpiyle necə vurur, kapını sındırır, qırır, girir içeriye adamı orada dərdəst eləyir, götürür, gedir. Ve 2-3 ay haber olmuş bu hardadır, suçu nedir, ne olubdur? Aynı mesele Erdebil'de olur. Bizim yani biz biliriz hatta girmişler. Yani bir ilden çoktu, belki bir il yarım filanına girdiler. Bir yazar, şehri de yazardı yani. Hem şairiydi hem de böyle yazar. Onu öyle girmişler onun evine.
Culfa tərəfində, Muğanın şimal tərəfində. Elə, orada girmişler, elə orada da vurmuşlar onu, çıxıb getmişler. Heç zaman da bir şey verilmədi ki, bir cavab ki, bu niyə belə oldu? Yəni bu işler burada da olur. Əgər Güney Azərbaycanda da aynı şeyler olur, demək ki, o işgal məsələsi burada da var. Bəs öz dərdimizdə çox yanmalıyıq. Mən fikirəm, bunları biz Güney Azərbaycanlı danışmalıdır. Zahin Oğuz Bey, çok cazibdir. Yani Güney Azərbaycanlılar bir şey de bilmədilər ki, dünyada bir sürü Ərəb ölkələri vardı. Bunların heç biri Güney Azərbaycanlılar qədər Filistinin fikrində deyirlər. Bu da məsələnin bir yönüdür da. Çox doğru deyirsiniz. Bu da məsələnin bir yönüdür və acı gerçək budur. Məsələ, Barış Pinarı hərəkatında, Barış Pinarı hərəkatı təbii yadımıza da gəlir. Belə yaxındır. Türkiyə istədi, Türkiyə dövlət istədi bu terörist qrupları sınırdan uzaqlaşdırsın. Ki eləyə bilsin, heç olmasa bu Suriyadan kaçanlara orada yer, yani barınaq filan, yani orada onları fərahim eləsin. Gördünüz də nə oldu? Bütün sabotaj elədilər. Fransalılar, Ruslar, onlar, bunlar. Və qoymadılar Türkiyənin o plan içi var idi, olsun. Qoymadılar, rəsmən olmadı. Yani birazı, yani mənə görə planın %20-si oldu. Baxsanız. Yani məsələ fəqat coğrafi məsələ deyil. Elə coğrafi məsələni də daxil eləsəniz, Barış Pinarının, hərəkatının, amaçlarının %20-si təqribən oldu. Hər halda. O Barış Pinarı hərəkatı başlayanda, yani orada bilirsiniz Rus əsgəri orada. İran orada. Ne bileyim Fransası orada, Amerika orada. Yani hamı orada çağrılmış və çağrılmamış qonaqlar orada. Yani öyle diye. Ancaq oranın əsli sahibi, o toprakların tarixi sahibi, əsli sahibi, gerçek sahibi gelip istəsə oraya bir düzen verə, yani Türk ordusu, Türkiye ordusu, ha onda dünyanın sesi çıkır. İlk kimin sesi çıkır? Yani bir İspanyalıdan, bir Guatemalalıdan, bir bunları ad getiririm, ne bileyim bir Kanadalıdan, bir Arjantinliden önce bilirsiniz kimin sesi çıkır? Suriye Arabistan sesi çıkır, Filistin'in sesi çıkır. Filistin'in ki devleti ki yoktu, hiç devletcik de demek olmaz ona. Yani bir devletin karikatorudur. Ve bilirsiniz ki imarat da bu işi gördü. Yani hamı, yani bütün Araplar. Aslında o Arab League ki deyirdiler, yani Arapların grubu. Onu unutmamışız. Hatta onu da bu programda danışmışız. Ve yaxşı dediniz ki, bəli, anti-türkizmə gələndə, Türk düşmanlığına gələndə, Azərbaycan düşmanlığına gələndə, bunlar birincidirlər. İlla Filistinlilər. Yəni, Ərəb dünyasında bizə simpatisi olanlar var. Düşmanlıq bəsləyənlər var tarixi olaraq. Yəni, zaten Türkiyənin bu vəzdə olmasının, Osmanlının öyle çökməsinin və bu qədər zərərə və bu yani uğramasının en büyük nedenlerinden biri Arapların hem Suudi'de hem yani illa da ki Suudi deyilen yerde en büyük hayanatlarıydı Yemen'de, Suudi'de, Arabistan'da. Bunların hikayeleri uzundu. Bunlar belki bir gün danıştık ki ne oldu Türk askerlerine o bölgelerde? Ve Türk milletlerine illa bütün bu Arap dünyası, bütün Arap, hiçbir Arap memleketi ki indi vardı, Türk dünyasından xaric değildi. Yani bütün İslam dünyasını Türkler idare edirdiler. Öyle tam bu, yani 80 yıl önceye kadar. Yaxşı, ne oldu? Orada Türkler de yaşayırdı. Onlar necə öldürüldüler, necə qatlamıldı, necə sürgün oldu. Yani bunlar danışılmıyor çok. Yani. Ama bunları Araplar eləyiblirdi. Ve bu Araplar eləyende, yani indi bəs bunu demeyek mesela. Bu Arap düşmanlığı mı olur? Yok. Ama bu olubdur, yani tarix budur. Ancak Filistinlere gelende bu Türk düşmanlığının en önünde gidenler Filistinlilerdir. Lübnan devleti. Mesela Ermenilerin yanında olmak bunların en iftikarıdır. Yasir Arafat'ın en büyük arzularından o deyir ha, o deyir. Ben ona töhmet vurmuram. Yasir Arafat'ın en büyük arzularından biri büyük Ermenistan'ın düzelmesiydi. Büyük Ermenistan'da
ki, Qarabağla və Azərbaycanın böyük bölümüylə, topraqlarının böyük bölümünə şamildir. Mahmud Abbas deyilən adam ki, siyasət elminin sıfırından ona qədər saya bilməz. Yəni, doğrudan, yəni çox ciyəridə qalmış siyasətçidir Mahmud Abbas. O, onun nə bir dəfə, nə iki dəfə, hər il, hər zaman bunlar ermənilərin yanında durmaq, Azərbaycanın əleyhinə danışmaq, nə arz eləyim, yəni və danışıqlarında da ermənilərə tərəf tutur. Hətta Qarabağ məsələsini açıqca erməni məsələsinin içində görür. Yəni, erməni siyasətinə daxil bilir Qarabağ məsələlərini. Mahmud Abbas. Paslardı devleti xodgardanı Filistinə çox da xodgardan deyil yani. Yəməni şməni elçilər bunlar. Əslində Filistin deyilən bütün o topluluqlar ki orada var. Yəni İsrail devleti idarə eləyir. İsrailin ordusu idarə eləyir onlar. Böylə baxmaq olar məsələyə. Düz deyirsiniz. Ona görə doğrudan acınacaqlı bir məsələdir. Adam oturub, yəni, gülməkdən geçib bu məsələ, yəni. Ağlamaqlı bir məsələdir ki, Güney Azərbaycanlı öz dərdini, öz geçimini, öz müqəddəratını çizdər eləyə bilmir. Bunları hamısı bir kənara qoya, Ənduhi Lübnanı düşünə, Filistini düşünə, Filistiniyə bu oldu, Filistiniyə nə oldu? Budur məsələ. Biz böyle bakırız ki, bizim menfaatimize değil. Biz hemşe demiş, biz bütün enerjimizi, her türlü enerjimizi, eğer birinin elinde kalem var, o birinin elinde bir iş elinden gelir, birinin pulu var. Yani her caminin hangi yerinde, hangi bölümünde yer alır, fark edemez. O enerji, o dikkati, o temerküzü, o fokusu, ne dersiniz, onu Güney Azərbaycan'a koymalı. Başka çare yoktur. Başqa yerlərə, hətta Güney Azərbaycanlı biz özümüzü, Güney Azərbaycanı bıraxa, məsələ, başqa yerdə olan, Avropada olan, Asiyada olan türklərin dərdinə qala. Yəni, onlarda biz bilməliyik, hətmən bilinçli olmalıyıq değişik təbəqələrdə, bilinçli olmalıyıq və hər şeyi bilməliyik və simpatimiz də olmalıdır. Amma birinci evin içidir. Bizim ən böyük problemimiz evin içini düşünməmək olmuş indiyəcə. Ərz eləyirəm də, məsələ, görürsünüz, bir adam ayın ilin bir ayını qara giyinir, özünü dövür. Hüseyn çox gözəl. Amma qomşusu Hüseynə yardım eləyə bilir, onu eləmir. Çünki qomşusunda da Hüseyn var, Abbas da var qomşusunda, Əbülfəz də var, nə bilim, əskəri də var, Əkbəri də var. Bizim adlarımız bunlardır da. Mən nə deyirəm, əvvəl öz Əkbərimizə, Hüseynimizə, nə bilim, Qasımımıza bunlara yetişək. Bunlar biz özümüzü fərəxlandıraq, özümüzü idarə eləyək. Güney Azərbaycan dövlətini quraq. Biz bunlardan istifa vermirik ki, gənə də Hüseynə biz mərsiyə deyəcək, gənə də təziyyə deyəcək. Biz əsla bu yəni söz veririk ki, bunları bərpa eləyəcəyik. Amma məsələ budur ki, öncə özümüzün ki, bizim məhəllələrdə, bizim öz dərdlərimiz, bilirsiniz ki, Güney Azərbaycanda indi geçim vəziyyəti, ekonomik vəziyyət çox ağırdır. Yəni, bunlar bizə önəmlidir. Filistinin geçimi bizə önəmli deyil. Əgər Filistinin və bəzi topraqları İsrailin işqalı altındadır, təbii simpatimiz var. Hər millət ki, işqal altına gedir, hansı coğrafi, ona simpatimiz var. Ancaq da bu qədər yox. Bu biraz artıqdan olubdur. Ərz elədim xidmətçilər ki, 40 ildən çoxdur. Yəni, 40 il deyil. Yəni, Cümhur İslamı dəndə öncə bu simpatilər var idi bizdə. Bizim, yəni, çünki hər inqilabidə, hər hətta dinçidə və solçuda da, yəni, bu məsələdə, Filistin məsələsində şah zamanı, həm solçular, yəni, özlərində komünist geçinənlər, yəni, həm solçular və həm dinçilər bu məsələdə səhim idilər Filistin məsələsində. Ki, Filistinlər işqaldı. Yəni, Filistin şeyin simcəsidir, dirənişin simcəsi bir toprağın, yəni Amerika kapitalizminin, Amerika imperializminin önündə. Yəni, bunlar hamısı o zamanın o qəhrəmanlıq şeylər. Bunlar gəldilər, Filistinlər Munixdə fikir eləyirəm. Munixdə İsrailin bir uçağını çaldılar. Əgər, yəni, ədədlərdə yanlış ola bilirim, 20 ila 30 kişi oldu, orada öldürüldü.
İsrail'in sportmenleri orada rehin tuttular ve öldürüldüler de yani. Ve hatta İran'da bir filmi düzelttiler buna. İran'da da düzeltmeseler herhalde İran o dubleyladı. Çünkü biz onu mesela 70, o inkılap zamanları bakırdık 79'da o zamanlarda. Ne bileyim. Şimdi 20 nefer öldürdüler. Neyse. Ki hemişe kahramanı onu Filistin falan. Ki yani 70'ler uçak şeylemişler. Kaçırtmışlar adam öldürdü. Öyle orada da öldüler o filmde. Mesela bu hikayeler var. İsteyeceğim diyeyim ki bu fakat yani Cumhur İslam'dan soranın meseleleri değil. Filistin meselesi dünyanın en çok tanınmış meselelerinden. Hatta Orta Doğu problemleri ki değillerdi bir zaman. İndi Orta Doğu problemini Amerika ve Rusya eleyip özlerine dava meydanı. Orası Suriye'dir, burası ne bileyim Irak'tır, Lübnan'dır, Yemen'dir. Yani her yere çekilir bu. Bu savaş Libya'dır, bunları da diyeyim yani. Bu savaşın ateşini her yere çekilir. Orta Doğu'nun meselelerinde bunlar da bilirsiniz. Ancak 40 yıl önce, 50 yıl önce bunlar değildi. Orta Doğu meseleleri değilende, Orta Doğu sorusu değilende Filistin meselesiydi. Çünkü İsrail'in yerleşmesi, İsrail'in hatta yani Golan meselesi, İsrail ile her neçekizde bir yani savaşları var idi, Arap devletleriyle. Yani buydu. Tabii ki gördüğünüz için ne kadar önemlidir bu mesele bize. Gene de bu bahane soru deyin Filistin meselesine. Çünkü ben isterim bunun bir zerre geçmişine de bakalım bu Filistin meselesine. Eğer bu bahane heyecan danışlarımda bir mesele varsa deyin. Buyurun Berkünüz. Biliriz de İsrail meselesi, Filistin meselesi yeni bir mesele değil. 1800'lerin yani 1850'lerden başlasak belki yani doğru olur. O zamandan tabii Osmanlı oradadır, Osmanlı sahiptir bu topraklara. İsrail ve Filistin meselesi bana göre cüzdü dini mesele de var. Onlar Yahudidiler, bunlar Müslümandılar, Sünnidiler, Şiyası var, o var, bu var. O bölgede baksanız her türlü deruzisi var, değişik çeşit şiyeleri var. Yani sonradan hatta bir Bahayiler oradadılar. Kimler Erzeli tutmasa değişik çeşit hatta Hristiyanlar var. Ortodoksu var, o var. Her milletten orada yaşayan. Ama bana göre daha çok büyük oynanılan orada oyun coğrafi üzerindedir. İlla da ki Yahudilerin müqəddəs dediği yerler. Yahudilerin Budaş filan peygamberdendi. Budaş filan peygamber. Davud peygamber bunu deyibdir. Süleyman peygamber onu deyibdir. Yani bu əskiyə dönmə. 2000 ilə, 2500 ilə, 3000 ilə, 4000 ilə dönmüş bunların iddiaları var. Yahudilerin o bölgədə. Halbuki Yahudilerin, yani Yahudilerin dediğiyle Davud şahlıq eləyib orada. Böyle bir tarixi olarak hele böyle bir şey səbtə yetirmiş misin? Nedir? Yani tarixi değil. Daha çok Tevrat'tan biz bunları tanıyırıq. Veya Süleyman. Süleyman adında bir şah. Şah değil, hem peygamberdir, hem şahdır. Yani, ama Tevrat'tan biz tanıyırıq. Ancak bazıları deyirlər ki, biz bu Beytülmüqəddəs məscidi ki var ya, Məscid-ül Əqsa. Beytülmüqəddəsin, yani onu Hazreti Ömer, ikinci xəlifə onu oranı aldı və onun adına quruldu. Məscid-i Ömər var orada, bu var, o var. Onların altındakı qazılarda və arkeolojik qazılarda deyir, bəzi daşlarda, bəzi yerlərdə işarələr var Davuda, Süleymana. Tabii işarə ola bilir, sonradan ola bilir. Toratlı işarə var. Yani onlar yani bunlar özləri gedirlər qazıyə, sonra da razı dönürlər. Ki ha burada daşta yazıp mesela Süleyman. Tabii daşta yazabilir, o sonra yazar. Yani o biz bilmir için o ne zaman. Yani onu bana göre terepsiz ve bilimsel olarak araştırılmalıdır bunlar. Hem bilimsel metotlarına, yani fiziki ve bilimsel metotlarına o bulgular, onlar araştırılmalıdırlar. Görək doğrudan yani Davud ilə Peygamber veya şah orada varmış, şey yok. Belki olsa da fark edilmez. Yani biz 2000'in 3000'in önceye dönsek ki o zamanki status konu indi bərqərar eləyək, onda bu gülüncüdür da. Bu yani siyaset dünyasında bu çok yani elə fəqət İsraillerden bu sözler eşidirik. Gülüncüdür dünyada. Sayın Oğuz Bey, buyurun. Tarihayeler de bu
Bilmem de siyaset dünyasında aslında bunları şey getirirler. Savaşın bir elemanı kimin? Ha bakın burada mesela bu kitapta yazıp ki İsrailler bunu deyirler. İsrail devletini savunanlar. Çünkü bu kitapta yazıp ki mesela 3000 yıl önce biz buradaydık. Mesela o taş, o çayın orada mesela Celiliye çölünün tarafına gittik filan mont. Filan montsa mont yani şey tepe dağ. O çaydan gittik mesela o tepeye taraf. Mont Hebron. Mesela Mont Hebron, Hebron dağından Celiliye dağına. Galili deyirler onlar. Oradan oraya gittik. Bəs burada yazıp ki çün belə yazdı. Bəs bunlar bizim. Öyle olsa bütün gerek bütün Asya ve Afrika'nın şumalı bütün hamısı bizim Türklerin olsun. Öyleyse bütün Iraklıları gerek deyip bu Arapları falan lütfen təşrif yaparsınlar. Çünkü mesela 7000 il önce mesela indi Irak deyilen memleket bizimdi. Mesela bizim. Ya mesela bütün indi hal-hazırda Ruslara deyip Ruslara, Çeçenlere ne bileyim bütün o Çeçenistan, Dağıstan nedir? Gürcistan, hatta Ukrayna bir bölüm, Ermeniler, ne bileyim, Tatlar, hamısı təşrif aparsınlar çünkü en büyük, güclü hükümetleri biz Azerbaycan'da qurmuşuq. Böyle olmur. Ya mesela Afganistan'a, Hindistan'a, mesela Pakistan'a deyək ki, siz lütfen buyurun təşrif aparın çünkü Sultan Mahmud zamanı bura bizim olub. Və ondan 1000 il önce bizim olub. Kuşan İmparatorluğunda bizim olubdu. Hayatilə Haftalite deyirlər İngilizce'de. Hayatil İmparatorluğunda bütün Hindistan, Çin, deyirəm Çin, Çinim tabii bir parçası. Hindistan, Pakistan, Afganistan, hamısı bizim olur. Ve buna da sənətlər var yani. Yani Rusya, Rusya'nın %80 toprakları Rusya Federasyonu deyilən Türk topraklarıdır. Onları ne ediyor? Mesela Ruslar, yani o hesab. İsteyirəm deyirəm ki, biz tarixi ne kadar, tarixi bir tane bir valyum kimi düşünün, bunu ne kadar geriye çevirə bilərik? 50 il mi, 100 il mi? Ancak ne kadar bir ordu ne kadar bir yerde çok kalsa oranı özü oranı qanunileştirir. Ona göre Qarabağ meselesinde biz beter üzgünük ve çok sert danışabiliriz ki niye mesela koyulur ki 27 il 28 yıl bu meseleden geçsin? Çünkü orada birisi ki 28 yıl bundan önce doğulubdu oranı özüne vətən bilirdi. Oraya göre savaşacaqdı yani. Oranın vətənidir de ne yapar? Orada doğulub orada böyüyübdü. Yani niye onu? Onu təzəşdən, yani budur məsələ. Ve o Azərbaycanlı ki, o Qarabağlı ki, mesela gəlib qaçqın olarak başka şəhərlərdə doğulubdur 27 yıl önce. 27 yaşı var, onun Qarabağa ne hissi vardır? Ve bu məsələ devam etsə, bunları istəyəm, aynı məsələ, indi 70 ildir, 70 ilin süresindədir ki, indi təqribən 5 milyon fikirləyəm 5 milyondan çox Filistinli Filistindən xaricdə yaşayır. O zaman getmişlər bunlar Libya, Əl-Cəzayirə, yəni sürgün olaraq. Bunlar çox ağır sürgün getdilər o zaman. İsrail işgal eləyəndə 1970-lərdə. Yəni 70 il deyir ki yəni mən 1970-lərdə 1960-lar da var, 70-lər də var, yəni 1950-lər də var. O işgal zamanları ve onun süresinde, o süreçte çoxları Filistin'den getdiler. Arap memleketlerine. Urdun'a getdiler. Urdun'da ne kadar Filistinli var? Yani aslında elə Filistin deyilen toprakların çoxu indiki Urdun'dadır yani. O da deyim hükmətdə. Ve Suriye'de, indiki deyilen Suriye'de. Herhalde bunları yani çox şeyi bir-birinə qarışdırmayaq. Onu demək istəyirəm ki, indi 5 milyondan çox Filistinli var. Hatta o bendi ki, bunların anlaşmasında ki, her zaman var idi Filistinlilerle, İsraillerin anlaşmalarında ki, anlaşma olmurdu, yazırlar, eşcəs, rayet eləmir. Ki, onlar da dönsünler. Dönme hakkı. Filistinlilerin dönme hakkı həməşə danışılıbdır. Mesela bu en son danışıldaşçısız 100 ilin anlaşmasında deyir, aslında o danışmayın deyir dayı. O qopla kenar. İndi o üçüncü nesil ki Əl-Cəzayirdə ordunda doğulub böyüyüb. Onun ne hissi var Filistin'e? Fakat mənə görə bir romantik hissi var. Yani orada doğulub böyümüyübdi. Orada onun deyil. O deyil ki, biz oradan sürgündür. Yani bu məsələ. Bunlar danışır. Bunlar o kadar çox bəhslərdilər ki, sürgün mentalitəsi nədir? Biri ki, durur, gedir, ayrı məmləkətdə yaşayır, qaçqın olaraq, sürgün olaraq. O ailələr orada birinci nesli, ikinci nesli, üçüncü nesildən sonra ne olur? Onlar necə təyirlə gedirlər, dağılırlar? Ve böyle olur. Ve İsrail de bunu yaxşı oynayıb bu oyunu geçen 70 ildə.
çox yaxşı elə ki, yavaş-yavaş. Yəni 1947-48-lər hara, indi hara? O zaman ki, siz xəritələrə baxsanız, lazım deyil o şeyləri ki, bayaq dediniz, hamı bilir və ya hamı bilə bilir. Aynı şeyli. Amma biz xəritələrə baxsaq, o paltarı necə isti suya salanda suva gedər yavaş-yavaş, o bizdə suva getmə, balacalaşmağa deyərlər. Filistin toprakları, Filistin adı üstündə olan topraklar elə suva gedib, gəlib, indi biçirilib. Bir şey qalmayıb yəni orada. Hətta Bill Clinton'ın bir sözü var idi. Dedi ki, şeydə, İngilizcədə Swiss cheese şeyə deyirlər, Swiss peynirini. Swiss peyniri böylə, görübsüz də bu, Avropalılar peynir böylə olur, amma bütün dəlik deyir. Ona Swiss peyniri deyirlər. Swiss cheese, Swiss peynir. Bill Clinton dedi ki, bu nə Filistin nəxşəsidir çəkibsiz? İsraillilər çəkiblər deyirlər. Bu deyir, yəni İsraillilər işqalçı işqal olunmuşa nəxşə çəkir. Deyir ki, bu da sənin nəxşin. Bu da sənin məmləkətin. Baxırsan, Swiss cheese-dir. O, Bill Clinton'un sözünü təkrar eləyirəm. Yəni, necə, niyə Swiss cheese-dir? Çünki bir balaca bir nəxşədir. Mən hələ şey deyirəm. West Bank-ı deyirəm. O, Bəhrül Meyyitin ölü dənizin batı tərəfin deyirəm. Hər kəs xəritəyə baxsa. Bunlar Bəhrül Meyyitin yanındaydı. Hətta Bill Clinton zamanı oraya yapışıq idi. Bu West Bank deyilən yer. İndi elə bir dənə xəritə çəkiblər. İndiki xəritə. Bu Gerard Kushner'la Trump'ın çəkdiyi. Yəni, oraya daxlı yoxdur. Oradan bir iki kilometrə bu tərəfədir. Yəni, sua da bunların yapışıqlığı yoxdur. Mərzu. Yəni, bir əcaib, bir gülünc bir məsələ. Hər halda. Biz buna tərəfsiz baxırıq məsələ. Yəni, mən ola bilir bəzi sözü deyəm, bəziləri böyülə anlayır ki, bu İsrailin tərəfində danışır. Ola bilir bəzi sözü deyəm, yox, indi Filistinin tərəfində danışır. Məsələ budur ki, gerçək budur ki, orada bir Swiss peyniri kimi bir nəxşə qoymuşlar bunların önünə ki, siz düşünün, lütfən mən çox sevirəm ki, yoldaşlar bura baxsınlar. Bir nəxşə qoymuşlar ki, illadakı West Bank tərəfində. Düşünün ki, bir topluluqda orada, bir bölgədə Filistinlər yaşayır. Siz bunu düşünün. Məhəllənin bu tərəfində də, məhəllənin ortasından biraz bu yana da, bir başqa bölgə var ki, orada da ki, oraya da settlement deyirlər. Yəni, yeni binalar qurmuşlar, hamısı da silahlı, İsraillər ərz edir. Onlar orada yaşayır. Yəni, burada 20 min, məsələ, Filistinli yaşayır bu məhəllədə. O 20 min arasında 3 min dənə İsraillə ortada və ya ortadan biraz qıraqda, hamısında müsəlləh, bütün məhəllələr onlarınki şeydir, qapalı dəmir qapıları o məhəlləyə girəndir. Hamısı da silahlıdır, ən son silahlı. Olur. Bu bir dəlik. Gedirsiniz, o biri kəndə, o biri kətdə olur. Yəni, bütün bir Filistin düşünün ki, hələ mən o doğu tərəfini deyirəm, West Bank deyirəm, bir Filistin düşünün ki, əslən, yoxdur əslində. Yəni, məhəllə məhəllədir. Bu məhəllədən də istəyirsən, o biri məhəlləyə geçəsən, bir istəyir, bəsə, bu kətdən o biri kəndə gedə. Bəlli körpülər qoyublar, bəlli yollar, yolacaqlar qoyublar və ya hətta tunel də qoyublar. West Bank-dən Qəzə şəritinə, nə var Qəzə şəritinə? Qəzə şəritinə tunel də qoyublar. Yəni, nəxşəyə görə qoyublar ki, oradan gəlcək ki. Yəni, bir oyun, yəni doğrudan siyasət dünyasında və hətta bu, çünki ərz eləmişəm də, siyasət oyunu coğrafinin üzərində oynanırlar. Bu məmləkətlər xəritələrinin tarixində bir fıqahidir bu. Bu bir məsxərə, bir şeydir. Qəzdəni də, yəni bunu dedik, bütün dəlik-dəlikdir. Yəni, hər neçə kilometrdən bir dənə settlement var. Settlement, yəni yeni düzəlmiş evlər. Bu, böyle bir nəxri. 180 səhifəlik anlaşmadır. Bir anlaşmayı ki, ona Türkçədə biz anlaşma deyirik. Anlaşma demək doğru deyil mən. Çünki anlaşma, yəni iki tərəfin arasında bir anlaşma. O biri tərəf yoxdur. Yəni, ciddi deyirəm. O biri tərəfi çağırmayıblar anlaşmaya. Anlaşmanı kim hazırlayır? Cənab Trump'ın kürəkəni Gerard Kushner. O otururlar bunlar. Əlbəttə,
çoxdan hazır. Bula 3 ildir bura. 2017-dən bu əslində. 2016 deyə bilərəm. Amma 2017-dən hazırlayırlar bu anlaşma planını. Trump da demişdi öncədən ki, belə bir şey eləyəcək. Çünki bilirsiniz, Amerikalılar çox abartıcı danışarlar. Farslar da öcürdülər. O Farsların bir özlərini dünyanın mərkəz bilməyi var ya. Molla Nəsrəddin gətirdi eşyayının mıxını vurdu bir yerə, dedi bura dünyanın mərkəzidir. Dedilər ki, bunu hardan, yani necə olar belə bir şey? Dedi, öyleyse ölçün bunu. Yani ölçün, mən deyirəm mərkəzidir, mərkəzidir. Farslar da böyle şeylerdir. Dünyanın mərkəzidir, dünyanın təmətdünü bizdən gedirdi. Ne bileyim, hünər nəzdi, İran ya nəzdi. Bəs belə şeyler, yani Farslar, bilirsiniz da, yani her şeyin mərkəzidir, Farslardan başlayıb yani. Amerikalılar da biraz bu cürdürler. O büyüklük mentalitesi, o özünü mərkəz bilmək və abartı mentalitesi və büyüklük mentalitesi. Hər şey daha büyük olsa yaxşıdır. Onun ən böyük simcəsi də yəni Amerikalıların içində ağlar ki deyilir. Ki oraya, yəni Trump kimin adamlardır. Böyle biraz böyle lotu mentalitesi. Yani biz deyərik olar filan, biz elərik. Yani bu cür bir şeyler. Və böyük danışmaqlar. Yani Trump'ın danışıqlarına baksanız, bir dənə qramatik olarak doğru cümlə deyə bilməz. Ya görə bir şeyin üzündən oxuya. Yani özü özünə danışanda, yani çox danışığı da yoxdur. Çünki və özünü də çox da müamiləçi, bir anlaşmacı göstərir ki, bunu bu anlaşmağı böyle yaparım, o anlaşmağı öyle yaparım. Trump böyle bir şəxsi böyledir. Yani öz ipini bıraksan özü geçsə, özünü biabr eder. Ona göre yazırlar biləsən ki, indi bunu deyicinən, indi onu öyrədəcəyəm. Ona göre görürsünüz, bəzən 2 saat, 3 saatin içinde öz sözünün tərsini deyir. Mesela səhər yuxudan duranda bir şey tweet eləyir. 2 saatdan sonra biləsən deyirlər ki, belə olmaz, o cür olmaz. Sən deyir ki, Suriyadan çıxırıq. O Suriyadan çıxırıq deyəndən 2 ayın sonunda orada 10-20 min orada soxulurlar. Ondan sonra hətta oranın neft bölgəsini ələ keçirirlər. O hemen yani onu deyəndən sonra. Ola bilir, elbette bəziləri de deyə bilər ki, yo, el eləyirlər ki, məsələn, adamı şaşırsınlar. Yox da, bu cürdə şaşırtma olmaz. Yani açıqca bu. Yani bu öz başına danışanda başqa məsələdir. Ona görə Trump'ın gəlib böyle deməyi ki, 100 ilin anlaşmasıdır, nə bilim, müamiləyə qərindir filan. Öyle de deyil. Aslında mənə görə bir joke'dur. Qərinin ən böyük joke'larından biridir. Yani fıkralarından biridir ki, siz böyle bir memleket, Nevara Gazze'ye, Gazze şeritine bakanda, düşünün, siz bunu bir düşünün ki, bu Gazze herkes ki haritadan biraz bilir, siyasetten biraz bilir, Filistin meselesinden biraz bilir, bilir ki Gazze şeriti Mediterane suyunun kıyısındadır. Ama düşünün ki, bunların nəxşəsində bu Gazze şəriti nə Misrinlə, o Sina çölüyünlə mərzi var. Olan kəsiblə 1 kilometr. Yəni, orada mərzi yoxdur. Mediteraniyə də şey yoxdur. Mərzi yoxdur. Yəni, oraya çıxamaz, gəmi çıxardanmaz, oradan gedib gələ bilməz. Əgər istəyir, yemək gətirsin bir Qəzzəli şirkət, gərək geçsin Hayfadan və daha yuxarıdan o bəndərlərdən yemək gətirsin və İsrail gümrüyündən geçsin, gəlsin, geçsin Qazıya. Yani bunları bilmək. İndi bunları biz deməyənə yani uzun-uzun bahsələrdir bunlar. Bunlar hamısını təbii ki, hər şəhz istəsə xəbərlərdə var, orada var, burada var. Amma bunu bilmək lazımdır ki, bizim Güney Azərbaycan milləti də bilsin ki, bu işqalçı fərq eləməz İsrail olsun, fərq eləməz adamın öz əm oğlusu olsun, fərq eləməz, 1000 il bərabər yaşadığım bir millət olsun, heç fərq eləməz. Rus olsun, Fransası olsun, dünyanın ən gözəl milləti siz hər nə hesablasanız olsun. Ya Çinli olsun. İşqalçı böyle davranır. İşqal olunan millətin və coğrafinin önündə. Bu dərsi almaq lazımdır. Yəni, bunu əqil məhənginə vurmaq lazımdır ki, Güney Azərbaycan buraya gedə bilərmi? Desək, hən, yox, hən. Hələ gələcəkdə. Ancaq Güney Azərbaycanın geçən 100 ilini düşünmək lazımdır. Görək ki, aya bu
Filistinleşme, Gazze'leşme, ondan sonra bu Urdu'nun kolonyalistane bahçeleri diye hemen o West. O öyle Filistinleşme Azerbaycan'da olmuş ya yok. Bu durumda. Sayın Oğuz Bey, Dünya Azerbaycan'da da olmuş da bunlar. Yani bugün bakmış Kürdistan adında deyilen ustanın çoklu şehirlerinin adları hala Türkçedir. Mesela Sakız, ne bileyim, çok şehir var ya, indi adamın ağırlığı gelmiyor ama nakşe bakımda görülür. Hele adları değişirmiyor, bir de Türkçedir. Çayların, dağların, kasabaların, çatların. Öyle her yer. Siz Tehran etrafına geçsiniz. Siz işte Şiraz'ın etrafına. Ne diyeyim yani? O bazı çok güzel araştırıcılarımız var ki İran'ın her bölgesinde, İran deyilen yerin indiki bu nakşanın her bölgesinde, her şehrinde, her yerinde Türklerin binaları var, adları var. Ancak biz Güney Azerbaycan'a bu kadar temaşüz edirik. Çünkü hiç olmazsa Güney Azerbaycan'ı müstəqilliyə yetirmek istəyirik, qurtaraq və ondan sonra görək ki, necə eləyə bilərik ki, bu bəladan, bu Fars faşizminin bəlasından o bölgənin millətlərini qurtaraq. Bir büyük bir trajedidir o bölgeye. Yani düşünün indiki hesabının bir zaman deyirdik milyardlar. Ama düşünün yani indi gerek deyək trilyonlar. Hala dolar deyək, tümen deyək. Ne kadar xərclənilibdi bu İsrail'in bu bölgede qurulmasında. Neye? Silaha. Öldürmeye. Patlatmağa. Toprağa, ne diyeyim de daha çok romantik danışmaya, toprağa her ay hakaret etmeye, insana hakaret etmeye, milletlere hakaret etmeye. Ben fakat İsrail'i demiyorum. Ben ne biraz önce dedim, ne pro İsrail'im, ne pro. Yani pro yani onun yanında. Yani ne İsrail yanlısı olarak danışıyorum, ne Filistin. Ancak düşünün ki bu 1900'lerden bu yana, bu iki büyük Türk İmparatorluğu yenilenden bu yana, Osmanlı ve Qacar. Siz baxın görün bölgədə nə olur. Türk ədalətini bölgədən götürəndə, bölgə millətlərinin üstündən, başın üstündən götürəndən sonra görün nələr olmuş, nə parçalamaqlar. Elə məmləkətlər içəsindən, adam Kuveyt. Kuveyt düşünün bir məmləkətdir. Yani düşünün UN-də Kuveytin də elə bir dənə rəyi var. Düşünün Türkiyənin də var. Yəni bunları düşünmək lazımdır. Yani mən təhqir eləmirəm Kuveyti və ya Kuveytlini. Ama düşünmek lazımdır ki, cümleni böyle gene de kurmak lazımdır ki, Türk ədaləti, bu iki tane Türk İmparatorluğu bu çökenden sonra, Türk ədalətini bu bölgenin milletlerinin üstünden götürenden sonra ne olmuştu? Yani bunları düşünmek lazımdır. İmarat, Qatar, ne bileyim, Amman, yani bunlar, bakın da memleketlere bakın da, siz nakşeye bakın ki, neler söyle, Suudi Arabistan yani. Hem Arabistan hem düşünün, hem de Suudisi. Yani bunu yani onun deyisimiz bizim öz torpaqlarımızın içinde 2-3 milyon nüfusu olan Ermənistan yaramış devlet olmuş. Yani bunları düşünmen lazım. Türk ədalətindən uzaq gezen Orta Doğu bu haldadır. Evet. 100 ildir parça parçalanmaq. Deyirəm cinayet, qətl, yani insanlık dışı işlerden bu bölgenin canı qurtulmur bir türlü. Siz bakın gene de tişare ne kadar savaş olmuş 1900'lerden bu yana bu bölgede. Yani Fransalıların, ne bileyim İngilizlerin her bütün yani itin qurdun yani şey olmuş burası. Oyun yeri her tilkini de diyek ki o da olsun. Yani böyle bir vəziyyət. Biz bilirsiniz ki, gene de o siyasi romantik danışmıyor. Ama herhalde Türk ədalətinin, Türk hakimiyyətinin olmaması. İran özüne bakın. Türk hakimiyyəti gedəndən sonra bakın. Yani bir fəzahət bir şey. Yani doğrudan iftizahdır yani İranda olan vəziyyət. Yani geçen yüzyıldaki. Yani ben demirəm 100 il önce bundan yaxşıydı. O da 100 il önce 100 il önceydi de. Yani 100 il önce heç kəs istəmir ki 100 il önce olsun.
Yaxşı, ancaq məsələ budur ki, 100 il öncə elə bizə tay məmləkətləri bir gəlişmə sürəci olmuş da, indi yox. Gəlir ki, Azərbaycanın kətlərində, Sistan Bəluçistanın kətlərində elə təqribən 200 il öncə, 100 il öncə necə yaşayırdılar, öyle yaşayırlar. O da var yani. Yani durgunluq var, hətta gerilleme var. Düşüncəsəl olaraq Azərbaycanda gerilleme var 100 il öncə. Bunu dəfələrcə demişik. Azərbaycanda 100 il öncə yazılan qazetlər, sözlər, deyilən sözlər indi deyilsə edamdır. Yani budur məsələ. Bu dərdə biz mübtəla olmuşuq. Filistin məsələsi o qədər də uzaq deyil bizə. Yani orada bir uzaqda bir Filistin var. Güney Azərbaycanlıya. Bir Filistin var, onun dərdinə biz mübtəla olmuşuq. Ənduhu Lübnan kışdumara, bizi öldürür onun dərdi. Onun çəfiyyəsini salırıq, ruzi quds qoyuruq, təpihləyirik asfaltlarımızı, xiyabanlarımızı ki, gərək quds azad ola, gərək gedək qudsu alaq. İsrailləri, o İranın devlətinin birisi demiş, gərək, demiş, kim demiş bunu İran sipahın böhlərindən biri demiş, deyir ki, Netanyahu gərək, üzmək öyrənə suda. Çünki biz gəlib İsrail'i suva tökəcəyik və Netanyahu gələ üzəcəyik. Yəni, yüngül-yüngül sözlər. Ancaq məsələ budur ki, yəni bunu düşünün ki, Azərbaycanda bu şeylər var. Bu cür düşüncələr, bu cür simptomlar var. Ancaq məsələ budur ki, o adamın özü necə duyarsızlanır, hissizlənir. Məsələ, geçen 100 ildə siz baxsanız, 1900'ləri düşünün, indiyi düşünün. Nə qədər filistinləşmiş Azərbaycan? Siz köt məsələsini dediniz. Azərbaycan bir memləkətdir. Yəni, memləkət ərəbcə sözdür, hər halda ülkədir. Yəni, ülkə türkcə. İndi memləkət. Niyə memləkət kələməsini deyirəm? Çünki Azərbaycan memləkət olaraq yazılıbdır, elə 100 il öncə. Elə düz Rıza Şahın öz hikumətindədir. Rıza Şahın hikumətinin mən geçen həftə pasportlarına baxırdım Savalan bəy. Pasport. Rıza Şah zamanı pasport. Ki, məsələn, biri istəyir o məmləkəti illiyə, İrandan dursun, geçsin, məsələn, Avropaya. Orada yazır ki, hələ çünki çox şeylər dəyişməyibdir. Hələ Qacar zamanından qalır. Birdən-birə hər şeyi dəyişdirə bilmirdilər ki. Yaduza gəlsa, mənim qəşəh yadıma gəlir. Bu şah ki qaçdı, Məhəmməd Şah. Bu rejim başladı. O, hələ şahın pulları qalmışdı, onun üstünə möhür vururdular, bu şahın mücəssəm, bu nədir, əksinin üstünə, pulların üstünə. Yəni, hələ çox-çox çazlar qalmışdı da, bilirsiniz. Yəni, o sistem birdən-birə şok olmuşdu. İndi Qacar zamanında çoxlu çazları, sistemi qalmışdı, Rıza Şah hələ onları yavaş-yavaş dəyişdirə bildi də. Rıza Şah deyirik, yəni Rıza Şahın gətirdiyi sistem, Rıza Şahla gələn sistem, farsçı, şiəçi, yəni o dediyimiz, ırkçı. Pasporta baxırdım. Orada yazır ki, Məmaliki Məhrusənin pasporta da bir şey yazır. İndi adımdan çıxdı. Təcvizi. Böyle bir şey yazır ki, istəyir çıxsın yani. İzin verilir ki, çıxsın. O hələ də Məmaliki Məhrusə orada işlənir. Yani 1925'lerden sonradır bu. Ancaq məsələ budur ki, orada Qacar zamanı, orada Məmaliki Məhrusəyə İran və ya Məmaliki Məhrusəyi Qacar. İkisi də işlənilir. İkisi də işlənilir. Həm İran sözü işlənilir. Bizim nə İran sözü ilə bir məsələmiz var. Yəni, bizim məsələmiz fərqlidir. Məmaliki Məhrusəyi Qacar da yazılır. Çox yerlər. Rəsmi dil türkçədir. Hər kəs də desə ki, rəsmi dil farsçaymış bunlar. O yalan deyir. Üzümüzə yalan deyir. Rəsmi dil türkçədir. Hər yerdə türkçə yazılır. Bütün namələr, hər şey vəli farsçada yazılır. Niyə? Çünki bu ətibbaın, bu təbəələrin, yəni o millətlər içi, çünki bir imperatorluqdur, o millətlər içi Qacarın altında yaşayırlar, Qacar idarəsinin altında yaşayırlar, onların biri də farsdırlar. Təbii, bunun farsçasıdır. Və tarixi olaraq və uzun sürədə farslar yazıda və divanda daha çox faal olmuşlar. Demək ki, farsça yazmaq öyle şey deyil. Ancaq öyle o ki, deyil ki, hər şey farsçaymış, rəsmi dil farsçaymış, dərbarda falan da böyle deyil. Nə Abbas Mirzə zamanı belə, Abbas Mirzə görə belədir, nə Məhəmməd Əli Şaha görə belədir, nə Müzəffərətin Şaha görə belədir, hətta bəzi dönəmlərdə Nasrəddin Şahın uzun sürə hökmündə də. Öylə də ki, farslar və farsistlər istəyirlər bizə inandıralar ki, rəsmi dil farsçaymış Qacar zamanı belə deyil. Hər halda,
Onu araştıranlar çok yaxşı bilirlər. Buraya dönelim ki, orada bunun mərzləri bəllidir Azərbaycanın, Güney Azərbaycanın. Və Azərbaycanın adı nədir? Memləkəti Azərbaycan. Memləkəti Fars və memləkəti Xorasan. Bunlar memləkətdirlər. Və məmalik bunların cəmidir. Məmaliki məhrusə. Məhrusə də yəni bu devlet, bu Qacar devleti, bu qanuni devlet bunlardan hərasət edir. Bunları qoruyucusudur. Bir türlü federalizm, daha yumuşak federalizmdə. Yəni çox mərkəz cəra deyil. Hər halda. Bu məmləkəti Azərbaycan. Çox güzdür. Və yazılarda da var. Yəni fəqət bir yerdə yoxdur. Bütün rəsmi yazılarda, ədəbiyyatda məmləkəti Azərbaycan sözü Qacar zamanı var. Bu məmləkətin mərzləri bəllidir. Elə Qacar zamanı mərzləri bəllidir. Bu məmləkətin adı Azərbaycan məmləkətidir. Çox güzel. İndi bunu yerinə oturda bildik. Yoldaşlarımız kulağı asır. Çox güzel oturda bildik. İndi burada 1910'ları, 20'ləri düşünün. İndiyi düşünün. 80 il sonra, 90 il sonra. İndi baxın Azərbaycan kələməsini hansı coğrafiya itlaq olunmasın. Baxın, İran nəxşəsinə baxın. Bir dənə Azərbaycan şərqi ki, Xəzər dənizə dəxli yoxdur. Ərdəbil ayırıblar oradan, adını eləyiblər. Sultan Ərdəbil, hərdən, Cilan da onun yanında. Bir dənə də Azərbaycan qərbi ki, o da ki, bilirsiniz ki, nə vəziyyətdədir, kütləşdirir. Zəncandı, Savadı, Qumdı, nə bilim, Qəzvindi, ondan sonra Tehrandı, Rey filan. Bunlar da bitir. Və bu tərəfdə Sunqurdu, nə bilim, Sənəndəşdi, bu bölgələr. Yəni, indi Kürdistan deyilən bölgələr. Bunları niyə dedim? Qəşəh bir baxın görün, əslində, yəni, əslində elə filistinli bizik mən elə fikir eləyirəm. mən fikir eləyirəm elə, adda biz qalmışıq elə. Sağ olun, Filistinlər heç olmasına hərdən bir iki üç nə daş atırlar düşmanlarına qarşı. Bizimkilərin bəziləri düşmanı tərif edirlər. Var. Tərif eləyəni də var. Nə deyim? Bilirsiniz ki, bunlar bəhs olunub. Məsələn, bu Stockholm sindrom deyirlər yəni. Yəni, biz istəmirik sözdən sözə geçsək, indi bir saatdan çoxdur danışırıq. Yəni, o Stockholm sindromu hər kəs istəsə oxuya, o yaxşı bir bəhsdə o da budur ki, o əsir bir türlü, o əsir olan bətərdən qayqılanır ki, o əsir eləyən onun durumu yaxşı olsun. O yaxşı geçinsin, onun sağlığı yerində olsun. Və bu həm psixolojik olaraq, və biz bunu milli məsələyə yəni, əslində çəkirik. Təbii Stockholm Suveddə oldu o cəriyan ki, adamları rəhim tutmuşlar filan, hər kəs istəsə oxuya bilər. Ancaq məsələ budur ki, bizim millətdə o cür olmuş da, mən illə də ki, Azərbaycan türkündə, nə qəd ki, birindən çox zülmü çəkmiş, onu daha çox. İstəmirəm deyəm ki, məsələn, bizim millətimiz böylədir. İstəmirəm deyəm. Çünki əslində öyle deyil. Öyle olunmuş zorla yani. Məsələn, düşünün ki, məsələn, Urmu şəhri məsələn, tarixin yadına gəlmir nə zaman oranın adı Urmu deyildi. Yəni, ilk tarix yadı, niyə deyirik tarixin yadına gəlmir? Yəni, bunu tarix birisi deyir ki, dəxtiyə xilancası yaduva gəlir ya yox. Ona görə, o zamandan ki, yazılı tarix başlayıbdır. Sümərlərdə. Kəngər millətində. Məsələn, yazılı tarix orada yazır o bölgədə. Ur şəhridir, nə bilim, Lagaş şəhridir, Urmu şəhridir. Bunlar orada və mu sözü, ur sözü, bunları o dil məsələsini danışanda danışmışıq. Urmu, urmudur. Yəni, 5 min il öncə Urmu, urmudur. 7 min il öncə Urmu, urmudur. Biz bilmirik ki, ondan öncə də urmuymuş ki, urmu yazıbladı. Bunu sən gətirəsən. Düşün ki, Cənab-ı Rizaşah, təşrif gətirə. Bir dənə əskər. Qacar imperatorunun əskərlərindən biri gələ ingilizlərin onun bunun yardımı ilə yəni onun bunun yardımı ilə şah dura şah ola və gələ bunun adını verir Rizayiyyə
Düşünün ki, bunu Güney Azərbaycan milleti kabul etmemeli heç zaman. Ve bu təhqiri. Ancak mesela indi Azərbaycanda gəlirlər, mesela 4 tane cavan ki Azərbaycanlıdırlar özleri de, Türkdürlər. Mesela gəlirlər bir tane, neydi o, bir eşyanın mücəssəməsin? Xatırlar. Neydi? Eşəkdir, eşəkdir, ben atam ben, uşaqların oyuncağıdır. Onu göstərirlər ki, sən traktorçusun, bilmirəm, onu baxıbsız videoya fikirləyirəm. Ne deyir, onu vurur, deyir, sən traktorçu, ona ne deyir, deyir, Türksən, ne deyir ona traktorçusun? O, tərəfdarlığı daha çox şeydir, ama belə bəlli də mənzurlar nədir? Daha bəlli, o təhqirlər. Məsələn, bizim millət, o, indi məsələn, bizə təhqir olundu. İndi qalxaq, məsələn, bunlar çox böyük cürmlər işləyiblər. Təbii ki, cürm işləyiblər. Təbii ki, azad məmləkətlərdə, demokratik məmləkətlərdə bu ırkçılıqdır və buna cəzalanmalıdır. Nə fəqət cəzalanmalıdır? Çünki mən özüm məsələn, şəxsən cəzaya inanmıram. Mən şəxsən inanıram ki, bunlara görə klas qoyula. Yəni, bunlara görə duyarlılıq klası qoyula ki, insan, öbür insana hörmətsizlik etməz. İndi sən bir futbol takımısan, onun takımın neysən, siz nə deyirsiniz, Azər keçisən, onun Azərlar çəkisən, onun tərəfdarısan, o biri sən, o tərəfə deyə bilərsən ki, sən biz üç vurdu, onu təqəllüb elədi, onu təpiyi vurdu, onu topu attı. Buna deyəsən, ancaq bu milli, yani, milli təhqirlər olmaz. Mən, o daha ideal bir sosayetədə bu olmalıdır. Ancaq indi bu vəziyyətdə, Güney Azərbaycan milliyyətçilərinin bir çalışanın, bir faalın vəxti buna tələf olur ki, baxın, bunlar nə ırkçıdırlar filan. Ondan sonra onlar da gəlirlər, üzr istəyirlər. O adam da o qədər salaqdır ki, gəlir 4-5 nəfər gəlirlər, üzr istəyirlər. Sonra məcür oldu, biri deyir ki, məndə türkçüdür. Bu da daha, demişdi ki, yarağın üstünə duz səpməkdir. Bu özü də başqa bir bəhsə açır cəmiyyətçilərdə ki, yəni mən türkəm deməklər. Yəni, bilirsiniz də, İranda mod olub ki, biri gələ türkə hörmətsizliyə eləyə, türk millətinin haqqını dana, ayaqlar altına ala, İran hakimiyyətinin, Fars hakimiyyətinin tərəfində danışa, axıda dedi, mən xodəməm türkəm də. Bəs demək, məndə bu haqq var ki, bu. Yox, deyil, yox, öyle deyil. Sən türk... Əslində, bu bir o taktik olmuş. Hətta Kamini özü biləməsən, türkçə, türk kəlməndə hərdən üst atır ki, məsələn, bizim içimizdə də bir o təhqiqə yaradırlar ki, bax, görürsünüz, elə Xamenei də türk deyilir. Təbii, yəni, bizi hər başımıza, hər oyuncasına gətsinlər, desinlər ki, İranı türkləri dair edir. Elə o cürdür də, bu şah zamanı, yəni sonra öldü də, Məhəmməd Təqi Cəfəri adında, bunları deyilir, Əllamə Məhəmməd Təqi Cəfəri. Neyin Əllaməsidir? Mən bunu çox adam deyə bilər ki, mən indi ona dil uzaldıram Məhəmməd Təqi Cəfəriyə. Demək, yəni mən bir şey bilmirəm bu var. Yox, Məhəmməd Təqi Cəfərinin bütün danışıqlarını, yazılarını hamısını bilir. Ona görə heç, yəni heç sevinməsinlər ki, deyir, bu şey o barədə bilmir, ona görə deyir. Yox, Məhəmməd Təqi Cəfər əllamə. Mənə görə heç də əllamə də deyildi. Özdə bilirsiniz ki, demişdi, əgər farsça deyib ha bunu, yəni türkçə deməyib. Orası önəmlidir. Əgər xüsusitayi nə başət, əgər həmli bər xüsusitayi nə başət, mən həm türkəm. Boş söz. Yəni, bilirsiniz, Güney Azərbaycan türkünü və genəldə türkü İranda olan yəni, türkülərin, şahzəmadə deyib mən fikirəyim. Bilirsiniz ki, mən istəmirəm, yəni sizin yaşınız ola bilir ki, şey etməyə, çünki yaş məsələsi deyil bu. Çünki indi öyle deyil ki, siz bir şey biləsiniz. İstəsəz bir şey bilə bilərsiniz. Yaxşı? Yəni, lazım deyil ki, hətmən Məhəmməd Təqi Cəfəri ilə görüşmüş olasınız. Məhəmməd Təqi Cəfəri məsələ doğu fəlsəfəsi yazırdı, Quran təfsiri yazırdı və əllamə, yəni əllamə ilumların ən alimi, yəni ilumun ən çox sahibi. Halbuki, əslə deyil. İlumdan heç ilmidən başı çıxmaz deyən. Yaxşı? Elə bunların dediyi elm. Yəni, istəmirəm hörmətsizliyi eləyəm, hər halda. Özdə gələrdi o danışıqlarında, fəlsəfi danışıqlarında, Mevləvidən danışardı, Hafizdən danışardı, uzun-uzun. Onları təfsir elərdi, Quranın təfsiri, Mevləvinin təfsiri, Məsnevinin təfsiri. Bunları elərdi, hamısı da fasca. Hamısı da fasca, ancaq Türk ləhcəsini, o ki biz ona indi deyirik, ha ləhcəsi var. Məsələ, geçən həftə, elə bu həftə ki biz danışırıq, geçən həftə Təbrizdə yazmış orada ki,
adam arayırlar iş işe almağa. Ve üç nəfər yazmandı. Yazmış. Ve durmuş getmiş oraya birisi. Ve bu hafta olmuş. Getmiş yazmış danışmış filan. Demiş çok teşekkür. Sen çok ağır lehçen olduğuna göre seni kabul edemiş. Sen düşün yani böyle bir şey dünyada indi. Yani bilmiyorum. Apartheid rejim. Yani İsrail'de yoktu bu sistem. Yani İsrail'de bu yoktu. Fransa'da da yoktu. Ne diyeyim yani. Belki Güney Afrika'da o apartheid sisteminde var idi. Çünkü sen gerezsen sana iş almıyorum. Belki demeyeyim var idi. Veya Amerika'da hala da çok yerde devam ediyor. Yani ırkçılık. Bu açıkça ırkçılıktır. Çünkü sen Türk şivesiyle o ağzın eğilir Türk şeylerine de. O seslerine. Farsçısıydı. Bir tane de Fars da isteye Türkçe danışa. Biraz değişik danışacaktır. Bir tane Arap da isteye Japonca danışa. Biraz değişik danışa. Bunlar normaldir. Ama işe almıyorum seni. Bu ırkçılıktır. Bu özü de suçtur. Yaxşı. İndi bunların istedim. Bu bahs içi İran'da düşüktür. Şahzım olur. Lähçe ile danışır. Ha. Bunu Muhammed Taqi Cəfəri de o zaman deyirdi ki yani beterden de ağır lähçesi var idi diyelim yani. Ağır lehçesi yani bütün işleri Farsça. Bütün her şeyi Farsça. Bütün yazıları hatta Arapça Farsça. Yani çoku Farsça. Danışlar Farsça ama Türkçe lehçeyle şivesiyle danışardı. Onda olmuştu bazılarının kahramanı ki bak bu bile Türk lehçesiyle danışır. Yani bak müqavimət edir, bətər işləyir. Ama bir dənə Türkçe kitabı yoktur. Bunlar bu bahsler İran'da saldılar ki bu özü de mən həm Türkəm yani bu şeyler. Hatta bazıları var ya görürsünüz ki mesela qəsdən mesela istəyir deyə ki mesela deyil bəs mübarizə eləyir ama mesela Farsçanın pisliklerinden danışır. Farsça pis dildir, Farsça yaxşı dil deyilir. Bunlar önemli değil. İş görmek lazım. Yani qaranlığı yaymaq yerine ben ışık yandırmak lazımdır. Bir tane iş, bir tane kirbitin, bir tane kıvılcımı, bütün bir karanlığı yüreğini yarar geçer. O yani iş görmek lazım. Muhammed Taqi Cəfəri, ben eğer Kutsi tayına baş etmem Türkçe, tarif etmem. Ben demek ki, şudur daha. Yani, halbuki onun yerine bana göre bir tane Türkçe kitap yazmalıydı. İndi bu təhqir eləyənlər də təhqir eləyəndən sonra gəlirlər deyirlər ki, biz məxudu mənəm Türkiyəm, mənəm Türkiyəm. Bu olur. Sarnoz Bey, bu adam Farsça deyil, mən Türkiyəm. Türkçə danışmış heç, bəlkə də Türkdür. O stiliş, önəmli deyil bunlar. Önəmli deyil ki, o Türk olar, Farsça danışır. Önəmli olan budur ki, biz böyle şeylərlə məşğuluq. Önəmli budur. Ki bizim milli hərəkətçimiz gəlir bu şeylər və onu gedir, hətta Niru İntizami dedikləri o işgalçılar gəlir buna tutubla bunları qalib. Onlar da deyirlər peşmanım, filanım. Yəni iki gündə bu adam 40 qaşıq su başına tökür, tövbə eləyir ki, indi mən bu gündən də ırkçı deyiləm. Elə deyil. Və bizim diqqətimiz bu şeylərə çəkilməməlidir. Yəni bizim enerjilərimiz bunlara hədərə gedir. Demirəm olmasın ha yani təbii duyarlılıq olmalıdır. Amma bu cür məsələlərə daha dərindən baxmaq lazımdır ki, bəs nə cür olub ki bu cür şeylər hər gün olur Azərbaycanda. Və təbii bəzilər buyurun. Əslində mən bu mövzu şimdi haqqında söhbət edirəm. Mən bunu soruya 4-cü mövzuya saxlamışdım amma madam ki açdınız. Sadəcə bu deyil, Sarnoz bəy. Yəni indi bir film var, bilmirəm xəbəriniz var yox. Bu film İranda oynamışlar. Sonra adı da Namud. Bu film elə şişmişlər, çeynəmişlər ki, məsələn, güya ki, bu bir adam gəlmiş Azərbaycana, yəni Təbrizə gəlmiş, Kürtdür. Bu filmdə yəni bu cür aparıb görsənirlər ki, güya ki, bu Kürt bu qədər yaş burada yaşayan bu Türklərdən daha ağırlar. Yani bu da elə bir növ şeydir. Yani heç kəs bunun haqqında çox şey eləmir, amma bu da elə bizi tohumdur, fərq eləmiş. Doğrudur da. Yani nə qədər ki tohum, yani tohum kültürü, türklərə tohum kültürü çoxdan var bölgədə.
Osmanlı'da da olubdu, Qacarlı'da da olubdu. Yani, yani bu mesele fakat Pahlavi ailesinin gelmeyle değil. Ben diyebilirim ki, Fethali Şah'ın hükümetinden belki de o zamandan, o zaman ortalarından bu yana. Yani bu çoktu yani, bu aslında çok uzun sürede. Yavaş yavaş Farsların ve Farsçıların ve İrançıların nüfuzu dərbarda, Qacar dərbarında o zamandan başlayır. Ve gelir mesela ahirde kanunileşir de Pahlavi'yle. Aslında var. Ve tahkirler var. Ve bu tahkirler milleti bunun psikolojik ve psikolojik tesirleri var. O da budur ki uşağı getirip tahkir eləsin. Uşaq da onu görse. Televizyonda, filmde. Bu filmde mesela öyle görünür ki bütün Tebriz milleti, yani Tebrizliler, Türkler bilmeyendiler, cahildiler, medeni değiller. Fakat öyle bu bir tane Kürt temizdi, ondan sonra intelektüeldi, çok güncel birisiydi, her şey yakçıdı. Fakat ve hiç kimse de bunu anlamır bu Kürt'ü. Bu Kürt çok ağırlı, çok yukarı klaslıdır filandı. Ve bunu da getirirler, Avrupa'ya götürürler bu filmi. Avrupa'da da istiyorlar ödül alsın da buna. Ve Azerbaycan'dan böyle bir imaj verme istiyorlar. Avrupalıya diyelim ve dünyaya ve bölgeye de ki filmin adı nedir? Namu? Namu ne demek? Nedir bilmiyorum. Mənası nedir? Valla ben de başa çıkmadım. Bir mənası var da. Ben indi bu saniye ağlama bir şey gelmiyor. Namu adı. Namu? Bilmiyorum. Ve herhalde bu o büyük büyük görüntünün içindedir. Tahkir. Siz bir uşaq, Azeriyam televizyona bakanda, oyna bakanda. Düşünün ki bir tane Ayetullah gelir mesela İran'ın televizyonunda deyir ki, açık namaz cümədə, cümə namazında deyir ki, cehennemdə danışılan dil Türkçədir. Basca deyir. Ondan sonra, və hətta Türkçəni məskəriyə qoyur, deyir ki, bir Türk, o deyir yani, bana, yani hər kəs desə, hər kəs bunları bizim sözlərimizi yani istese eleyebilir senetler ala bizden, bize yazsın biz göndereriz. Deyir ki Türk istiyorca da cennete onu cennetin kapıcı sonra deyir ki o adam Türkçe deyir orada memberde. Ged o yana. Öyle deyir. Hamı gülür. Çünkü Farsça danışır arada birden deyir ki ged o yana. Hamı gülür. Yani Türkçe danışılanda gülmek lazım. İran'da bu cevvi yaradıblar. Ona göre bu kadar hatta şah zamanı mesela Türkler eşşahdılar. Mesela Türkler Türkiye xər. O qat deyiləndən sonra da, biri de istəmir xər olsun da. Evet. Uşaq da istəyir yox mən farsam. Mən mesela pedər bozorgam mesela. Bilmirəm nəcür olmuş mesela Türkümüş. Azəriymiş, Türkçədir. Azəri zəbandılar. O Türk kəlaməsinin qəbahəti var yani. Odur önemli olan. O kötülüğü, o qabahati, o çekilmeyi getirir, yapıştırır o kelimeye. Türk kelimesine. Filmde. Mesela bir filmde mesela bir tane adam için çok qəşəh giyinib, şik giyinib, mesela bir tane raisdi, çok da böyle farsını da beter mesela o İran radyo televizyonu ləhcəsiyle danışır filan, o raisdi. O filmde. O klaslı sözler danışır. O çok yukarı seviyede sözler danışır. İntelektüeldir. Mesela bir tane süpürgeçi ki orada mesela geçir süpürgeye mesela vurur. O da Türk'tü. Geç o yana mesela. O da Türk'tü mesela. Türk de ucu görünür orada. Hatta benim yadıma indi yadıma geldi bir saniye. Bir Türk'ü gösterirdiler ki telefonda danışır filmlerin birinde. Eşteki xiyabanda telefon olur ya imumi telefonla. Danışabilmir, biri Farsça danışır, biri oradan geçende Farsça bilmiyorum yani. O yadıma geldi eğer sizin yadınıza. Yok Sayın Oğuz Bey, o demek ki onun reisiydi, bilmiyorum neydi. Sonra ona deyici biri ben danışım, sen geri ver o filmde. O cür. Yani bunlar nimunelerdi. Yani öyle değil ki birden iki tane değil. Nece biraz önce Filistin'den danışırdı? Tabii. Nece Bill Clinton dedi ki o zaman, ben siz bu Filistin'i ben delik delik eliyipsiniz. Suis peyniri kimi bu olmaz deyir. Gülməlidir. Siz deyirsiniz Filistinlər istəyirək dövlət düzəldək.
özür sarıyız. Böyle olmaz. Ve olmaz. Yani bu iş olmayacak. Filistin. Niye tezman giriz burada Filistin'e? Bakın burada bir mesele diyeceğim. Nece o torpağı delik delik eliydi? Nece memleketi Azerbaycan'ı? Kacar zamanı öyle. Azerbaycan memleketini. Yani o erazini. Nece delik delik eliyipler? Nece çetlerimiz, şehirlerimiz kürtleşipti batıda ve Cüneyde farslaşıptı? Yaxşı? Nece bizim varlığımızı, kimliğimizi delik delik eliyipler? Coğrafi olarak Filistinleştiripler. Ve bizi yokluğa taraf geçirler. Bizim kimliğimizi, varlığımızı, dilimizi de öyle delik delik eliyirler. Burasını ben istedim, getirem. Onu buna müntebek eliyem. Mesela siz düşünün. Laf böyle Erzelerin bir de imam cümlesinden tuttu. Ne bileyim, fermandarından, şehridarından, bahşidarından. Danışıkları vardı. Her şey istese, ya bulsun, bulabilmese biz gönderelim. İşte bir defa bir tane de değil. O gayet çoktu. Mesela Türkçe danışır. Mesela Türkçe danışır. Bak şu dil delik deliği olup. O kadar Farsça. Az nazarı filan filan, az nazarı filan filan. Ahirde dör. Ya filan bör. O yüzden ahirde bir tane mesela mümkün değil bizde Türkçe diye. Hatta bunu danışanlar, o sıkanverler filanlar bunlardır. Yani bizim dilimiz nece delik deliği olur. Türk süzleşir ve ne kadar Farsça. Bizim kimliğimiz de, torpağımız da o cürdür. Bizim şəxsiyyətimiz, ona göre şəxsiyyət sözü, çünkü hemen kimlik sözüdür. Bizim o vigarımız, milli kerametimiz, şəxsi kerametimiz. Bir tane filmi de gelir delik delik eləyir onu. Gelir orada, deyirəm de, eğer qaraldı biri gülməli ola, məskərə ola, ne bileyim, ezik, yani təhqir olunmuş, o türkdür. Bizim özümüzünkilərdə de bizim özümüz için de yani onların için de yani bizim öz Türkçe'de komedi düzeldi. Bizde o komediler var ya, iki nefer var Tebriz'de komedi. Evet. Babeş'in adını. Babeş'in. Onlar da. Mesela bazılarına göre aha bu filan sözü filan şeye bağladı. Ha mesela orada bize de tenkidi danıştı. Bilirsiniz de onlar da bu oyunu oynuyorlar. Halbuki bunlar asla öyle değil. Bunlar rejimin tarafındandırlar. Ben bu haberçi demirim. Bunlar bu sistemin hamısını diyorum. Çünkü o uşaq ki büyüyür, o televizyona bakır, o ne bileyim, bunları görür de. Aslında Zahanoz Bey... Ben namazına hiç gitmir uşaq. Buyurun. Aslında Zahanoz Bey de bunu ki işare verdiniz. Bu cür, mesela bu dəlxək bazı demektir de, bu binu. Oyun baksın. Dünyanın heç bir yerinde, heç bir ölkədə belə bir oyunlar çardan yoxdur. Yani bunun için gələk, gülək, ne bileyim. Instagram'da, Telegram'da, o anlarında paylaşırlar, deyip gülürler. Bizim milletimiz de bir bunlarla meşgul edilir. Çok üzücüdür. Ben danışıklarımda demişim önceden, gene de deyirəm ki, ben şah zamanını yuyup, təmiz eləyip, kenara koymak istemiyorum. Ancak bu geçen 40 ilde bu ruhaniler, Allah'la ilişkisi olanlar ki gəliblər iş başına, demək olar geçen 40 ildə əxlaqı bir kələmədə istedim. Adam istəyir az-az danışa da yoxsa bilirsiniz ki çox zamana mən baxıram burada. Əxlaq bir kələmədə çökübdür. Yəni böyle yıxılıb şumlayıb öz içini. Əxlaq bir kələmədir ki hemen türkçəsi erdem. Bunu her bütün o insani elmi, insani davranışlara, varlığa şey eləmək olar, dəlalət vermək olar, şamil eləmək olar. Onun yalan danışmağıdır, onun ərz eləyəndə milli kəramət isən yıxısan. Ondan sonra görürsən də, elə, istəmirəm deyən milli hərəkətimizdə, amma siz bizə də sirayət eləyibdir də. Levent şeylər, eski şeylər, əşyalıq şeylər, məsxərə, o şeylər daha çoxdur. Çoxalmış, olur, hər sosaytədə var. Məsələn, İranda komedi, gülməli, komik, Türkiyədə komik, komiklik. Ona deyirlər ki, birini məskərə eləyəsən, məsələn. Birini məskərə eləyəsən, birinin danışığını, görünüşünü, qaşını, gözünü, boyunu. Məsələn, birini gətirirlər, məsələn. Hani, görübsünüz də, bunları mən demək istəmirəm. Amma bir o təhlilci kimin baxsanız, bir cəmiyyətşünasanə bir baxış, hətta cəmiyyətşünasa, romanşünasanə, yəni tin toplum biliminə baxsanız, görürsünüz burada bir çöküş var.
Yani bu komedi değil. Bu gülmecelik değil. Bu meskereliktir. Çok aşağı seviyede. Ve düz deyirsiniz. Bunlar çoxalmış. Bilirsiniz de ben adlarını demek istemiyorum. Saytlar. Yani bütün işleri olmuş. Mesela adam milli faal. Bütün işler olmuş. Onun bunun meskere şeylerini gelsin. Yaysın, göstersin, baksın. Bu hemen çöküş budur. Sügut budur. Budur ki ahlaki olarak biz birbirimize hürmet, birbirimize sevgi, vatanimize, özümüze, saygı, geçmişimize, geleceğimize kurmak üzerine. Bunları yani böyle diri bir cami, bilimli, bilime sevgi. Yani ancak daha çok meskerelik ne kadar çok olsa, ne diyeyim, üzücü bir bahsedir. Ne kadar aşağıya gideceğiz. Sayın Oğuz Bey, isterseniz eğer o bir sayesinde geçirsek. Buyurun. Biz de zamanımız olsa sonra bu Filistin-İsrail meselesini gene de açacak. Evet. Sayın Oğuz Bey, geri dönelim Güney Azerbaycan'a. Dönelim Güney Azerbaycan'a. Huzuresine başlamak istedim Sayın Oğuz Bey. İstiklal mı, federal mı? Aslında biz geçen hafta Sayın Oğuz Bey programımızın sonlarında bir meseleden söhbət edildik. Ama bu hafta ben kayıttım istiklal mı, federal mı? Çünkü gerçekten bu biz ne kadar istiyoruz ki bir yana sadece de bizi kaytarırlar özü bir yana. Yani siz bilmiyorum, belki de sadece benimle beraber mesela programda bu demiştiniz ki federal memleketin sisteminin idaresi demişti. Ama hala bizim içimizde adamlar gözlerini roşan peş yaparlar. Adamlar gözlerini rehber bilirler. Gelirler deyirler federal mı, istiklal mı? Yani bilmiyorum hardan başlayalım. Ama ben yine söhbət edeyim, siz başlayın. Yani bilmiyorum nece deyim. Bu şeyler mollalar çiçeliler ha her Muharrem'de mersi okuyorlar filan. Şu o hadisanı tekrar ediyorlar da. Ne oldu? Tasuva günü ne oldu? Aşura günü ne oldu? Bir hamısın değil. Ama millet bilir. Mesela bu biraz sonra harac edecek de bu da aslında. Çünkü onu geçen yıl deyip de milletin de hafızasındadır. Çünkü mesela filan hadiseden sonra filan olur. Filan şeyden sonra filan olur. Evet, bunlar bilirler. Ama o zaman da deyir onu. Ve gene de ağlayırlar bunlar. Şimdi biz bu meseleni o kadar demişik ki ey Müslümanlar, siz bu sözlüğü bir kitap mı? Kitap ağzı açın diyenler. Görün ki federalizm ne demek? Yani siz dediniz ki ben demişim ki federalizm falan. Ha ben demişim ben özümden çıkartmamışım ki federalizm bir kitap ağzı açmışı. Kitap ağzı açmağın mənası aslında farklıdır. Bilirsiniz sevalan bey kitap ağzı açmak ne demek? Buyurun bey. Kitap ağzı açmak. Fikirliyorum kitap ağzı açmak istihariye diyerler. Diyerdiler ki filan kes istiyor filan işi göre ya filan sefere gede ya filan işi göre. Cehcine vereceğin kitap ağzı açsınlar. Daha çok Sayın Oğuz Bey terkis tarafında. Öyle mi? Yani ben de işitmişim. Şimdi bir kitap ağzı açsınsın. Görsün ki bu iş o, nedir? Biz danışığımıza bu meseleleri karıştırmasak dertten öleriz burada. Federal bunu o kadar demişik ki indi hamı bilir ki biraz sonra ne diyeceğim. Siz de bilirsiniz ki ben biraz sonra ne diyeceğim. Diyeceğim ki İran İslam Cumhuriyeti'nin ki Güney Azerbaycan'ı işgal vəziyyətində bulunur ve öbürü milletleri de ve Pahlavi sülalesinin işgalçı Pahlavi sülalesinin mirasını daşıyır, işgal mirasını daşıyır ve gayri qanunidir bu devletler. Hem Pahlavi devleti kanuniyeti yoktu Azerbaycan'a göre, hem bunların yoktu. Bunların meclisinde, bunların Cumhur İslam'ın meclisinde, parlamentinde ilk olarak ortaya atılan bahslerden biridir. Tabii. Azerbaycan milli hareketini şaşırtmak için. Azerbaycan milli hareketini çaşbaş etmek için. Tabii. Yahartmak için. Ayartmak için. Ayartmak yani aldatmak. Ayartmak için, meşgul eləmək, cicetmək için, yani neçə cürəsini deyim. Ki bəziləri də o, bir poz tutalar,
roşan fikrana pozlar. Yani oturup bize federalizm dersi verirler. Tabii. Senin başına ben dolanım. Burada federalizmin manası var. Ne diyorlar? Tarifi var. Siyasi tarifi var. Ve tecrübeleri var. Tecrübeler yani harda olmuş, nece olmuş, önceden tarihi olarak nece olmuş. O zamanki adı federalizm değildi. İdare olunurdu öylesine. Yani misal getirmiyorum. Hindistan'da, eski Sasani'de, eski Türkistan'da yani çok yerlerde idare olunmuş bazı sistemler var ki. Ama sonradan bu adı ki koyuldu. Yani Avrupa'da, Fransa'da ve İngiliz'den gelmiş bu söz federalizm. Bunun Türkçesi nedir? Biz bu biz bu intelektüellerden, bu röşen fikirlerden soruşmalıyız. Bu sizin bu bağımsızlık ki bağımsızlıktır. Biz onu biliriz. İstiklal. Bağımsızlık. Bağımsızlık. Biz istemiyoruz bağlı olaq. Biz istemiyoruz boyunduruğumuz olsun başımızda, boynumuzda. Yani açıkça bu bağımsızlığı necə tarif eləmək olar? Yani biz istəyirik ki, bir türlü özümüzü özümüz idare eləyək. Özərkilik sözü var, kutmuxtarlıq sözü var, nə bilim, istiqlal sözü var, bunlar bəllidir. Biz bu federalizmin türkçəsini biz bilmirik nə demək. Bunlar deyirlər ki, biz indi deyək ki, biz istəyirik özümüz özümüzü idare edək. Bunlar deyirlər, yox, oyun önəb farklar bizi idare edəksin. Biz də hərdən bir şey edəmək ki. Məhəlli, Filistinlilər kimi. Ciddi deyirəm, Filistinlilərin şeyləri xodgərdan. Filistinlilərin idarəsi budur ki, biz bu Filistin məsələsini bir nə qədər istədik danışaq olmur. Çünki çox məsələlər. Yani arz elədim, 1850'lerden başlayır Sultan Abdülaziz zamanı fikir edirəm. Sultan Abdülaziz zamanından sonra Sultan Mahmud zamanı, sonra Sultan II. Abdülhamid zamanı. O zamandan başlayır bu dərd, bu ağrı Orta Doğu'ya düşen bu ateş. İndiyəcən devam edir görürsünüz da. Ve bu yara her zaman bitişmeyecek. Yani böyle olmaz. Öyle o məsələni ki biz danışırıq. İndi bu gəlib bu yerə yetişib də Filistin məsələsi görürsünüz. Biraz öncə o Clinton'un gözəl dediyi söz ki, yəni onu ona görə hep deyir. Delik olmuş. Swiss peniri kimi. Biraz öncə də dedim kimliyimizi onu bunu. İndi aynı məsələni gətirib buraya demək olar. Bu federalizm məsələsi. Bu federalizm məsələsinin türkçəsi bəlli olmalıdır. Nə demək? Yəni, hər yer özünü idarə eləsin. İndi bu Gerard Kushner'ın, yəni bunların, ərzələmdə, bunlar onlara nəxşə çəkilir. Bunlar onlara sülh. Düşün ki, iki tərəf savaşır, o savaşanların biri illa da ki, o əzən öldürən, dağından işgal eləyən deyir ki, aha, mən sülh planı yazmışam buraya. Də sülh planı budur ki, sən mənim torpaqlarımdan çıxasın eşiyə də. Sən çıxmışsan ki, eşiyə. Sən heç sülh planı yazma. Elə sən, sən bizim, mənim evimdən çıx eşiyə, ondan sonra sən sülh planı filanı yazma. Yəni, budur məsələ. İndi orada, Mahmud Abbas deyilən adamın. Görürsünüz, yenə də döndük Filistin məsələsinə. Buna deyirlər, xodkardan. Yani, faslar təzə düzəldiblər də bu kələməni. Xodkardan, öz-özünə dolanır beləsinə. Bir dənə xodkardan, belə öz-öz başına dolanan bir devlet orada düzəlmiş. Yəni, oradan məsələ, İsrailin, biraz öncə dedik, cümrükündən, hesabından, hər şeyindən geçmiş. Bütün təksiləri, vergiləri İsraillərə ödənmiş. İsrail topraqlarından, İsrail traklarından gəlib bura, ha, yeməkləri dağdaşlar. Müqəssimdirlər bunlar, yəni dağdandır. Ha, yeməklər bura, davanı, yəni orada geçsin. Ekonomin də oraya bağlı, hər şey oraya bağlıdır. Ordun yox. Özüyü dövməyə ordun var. Polisin var öz adamları dövməsin. Yani, o var, amma ordun yox. İlişki quranmasın ayrı məmişətlərlə. Bu, bunların xud muxtarlıqlar. İndi bu federalistlərin də xud şeyləri budur. Hətta ona görə mən federalist kəlməsini hətmən bir bir türkçə kəlməsi inşallah bularıq gəlin dəfə danışığımızda. Sayın Oğuz Bey, əslində muxtarlıqdır da, ha? Muxtarlıq deyil ki. Özərlik. Əslində Sayın Oğuz Bey, mən bu məsələni ortaya atmaqdan bir başqa bir şey var. O da bu üçün çox təəccüb eləməlidir, maraqlıdır ki. Buyurun. Çox maraqlıdır Sayın Oğuz Bey. Bizim yəni Güney Azərbaycan milli hərəkətində Döşdür Məhəmmədəli Çelikanlı kimi adam var. Mahmud Ali. Bəli, özü rəhbər bilirlər. Sonra son söhbətlərində bu cür deyirlər ki, İranın parçalanmağını istəmirlər.
Yani Dünya Azərbaycanda yani milli hərəkətin içində belə bir adam var, yani belə bir yer yetişmiş ki, axırda çıxıb belə söhbət edirlər. Bu mən fikirləyirəm də gəlir o projenin axırıdır da. O teatro oynayanlar belə gələrlər. Görürsüz də teatro oynarlar. Sonunda hamı gələr səhniyə, o teatro oynayanlar. Biri əl-ələ verərlər, belə bir baş əyərlər. Hamı da əl çalar, bətərdən də əl çalarlar. Hə, yəni, bitdi də, sağ ol. Sonra bəziləri geçərlər, görərlər, yox, hamı gənə də əl çalır. Bir də dönərlər səhniyə, bir də bir əylərlə düzələrlər. Yaxşı, onun axırıdır da. Yəni, ən sonu, yəni, o biz ixtə bayaqlarıma ki, mən filan naxşı oynayırdım, belə üzümə, məsələn, mask var ya filan. O mənəm, yəni, o aktor mənəm. Da, mən indi özüməm, naxşı oynamırım. Yetirə bildim ya söz. Əslində Sayın Oğuz bəy, naqş oynamıram, özüməm də yəni deyir. Sayın Oğuz bəy, Cümhur İslamiyyə oyun oynayanların, onların hoqqasında olanlar, adamların sonu bu son İraqda ölən Sərdar var idi. Onun kimi olurdu, amma Sayın Çeliqanlı biraz Amerika'ya getirdiği üçün biraz pişrəkdə olurdu. Bilirsiniz, biz burada işimizi, gücümüzü bıraxaq, bizim dərdimiz, işimiz, gücümüz fərqlidir də, məsələn. Biz o biz burada program qoyaq, olayları Güney Azərbaycan baxış açısından təhlil eləməyə çalışaq. Ondan sonra da gələk, məsələn, bir nəfəri, bir adamı ki, milli hərəkətimizdə çalışması olmuş, iş görmüş, çox işlər görmüş, zəhmətlər çəkmiş. Onu bəzi yönlərini, yanlışlarını eləşdirək. Yəni, bizim işimiz bu deyil. Çünki bizə görə Güney Azərbaycan dövləti öyle, nə özünü lider seçmiş, nə mən Şəhkəkanların lideriyəm, nə mən belə doğaram, nə atasıyam, anasıyam, mən doğmuşam bu uşağı. Mənzuru Milli Hərəkət onu deyir yani. Bunları demək filan bizə yani yaraşmaz. Niyə? Çünki yani gətirək deyək ki, məsələn filan kəsib. Yani, yani o qat dəyəri yoxdur məsələn. Məsələn, əslində o qədər dəyər yoxdur. O şəxsin o qədər dəyəri yoxdur əslində. Çünki Güney Azərbaycan Milli Hərəkəti daha evrilmiş, daha gəlişmiş bir hərəkətdir. Məsələn, 50 il bundan öncəki böyle çiftsəmiş, əski düşüncələrlə, əski mentalitələrlə şey deyil. Hamən liderəm, hamuz mənim dalımcan gəlin, belə eləyək, gedəcəyik, məsələn, Bakının xiyabanlarında təzahürat qoyacaq, İlham Əliyevi taxtından yerə salacaq. Bunları danışırlar da. Ha, düşün, Güney Azərbaycan Milli Hərəkəti bu şeylərin əsas uğraşmaq istəmir. Bu cür adamlarla, bu cür düşüncələrlə. Ya məsələn, Azərbaycan prezidentinə hörmətsizlik olunubdu onun tərəfindən. İyrənc hörmətsizliklər. Azərbaycan prezidentinin ailəsində. Bunlar unutulmaz ki. Heç zaman unutulmaz. Ona görə bu cür şeylərin o qədər, yəni biri ki özünün dəyərini o qədər aşağı gətirsə, biz nə yapalım? Biz istəmirik ki aşağı gətirsin. Da. İndi aşağı gətirəndən sonra nəyini yap? Ona görə deyək, hələ bıraxaq görək nə olurdu? İndi hələ onlardan kənara, onlardan bir tərəfə. Nə idi qazetin adı? Independent. Independent Türkçə. Qalibə bir müsahibi olubdu, orada bir danışıq olubdu. Bu lider və rəhbər və bütün Azərbaycanın gəlmişinin, keçmişinin və gələcəyinin də və indisinin də rəhbəri və yəni rəhbəri uzma, öyle deyək, əzim və əzəm və uzma və Milli Hərəkəti böyüyü, rəhbəri, atası, anası olan birisi ki, nə qədər işkəncələr çəkmiş, nə qədər dəstəksən, bu bütün Milli Hərəkət, əslən bu o qədər yaxçıdır ki, və hamı pisdir buna və hamı bunu pis, bundan pis müamilə eləmiş, əslən bu çox yaxçıdır və hamı çox pisdir. Böylə bir şəxs. Özdə rəhbərdir də. Güney Azərbaycan Milli Hərəkətinin rəhbəridir. Çox güzel. Rəhbəri gəlir, nə deyir? O teatrın axırına yaxınlaşır. Deyir ki, yəni da indi rolu oynamır da, özü deyil. Deyir ki, biz İranı parçalamaq istəməyiz. Aynı kəlamədir ki, orada gəlirəm, sizdə var. Aynı cümlə. Və başqa biz Güney Azərbaycanı istəyirik, biz bunu. Yəni, çox şeylər deyir də. Çünki o çox çarpışan sözlər deyir o danışanda. Görürsünüz ki, yəni Trump kimi.
Yani olabilir cümleni bir türlü başlıyor. Cümle bitende o başladığının aleyhine diye. Ancak bunlarda yani o süreklilik yoktur düşüncesinde, beyin sürecinde. Olsun. Ama yazık olan bölümü, o yani ne yazık bize, ne yazık bizim milletimize, bu vaziyetimize. Çünkü özünü böyle bir rehber bilen, özünü böyle bilen gelir bunu deyir. Yani halbuki özünü rehber bilen biraz az danışar. Özünü rehber bilen biraz öz danışar. Yani hesaplı danışa, önceden bile ne danışacak, ne danışmayacak. Yoksa böyle sözü demek ki, yani İran devletine böyle mesaj vermek veya İran devletinden bize mesaj vermek. Yani bu iki meseleyi adam düşünmeli. Bu söz, İran devletinden bize bir mesaj. Ya Cüneyt Azerbaycan Milli Hareketi'nin rehberinde İran'a bir mesajdı. Ki biz İran'ı parçalamak istemiyoruz. Aslında Sayın Bozbey, bu adam geçmişte de bir televizyon var idi, Farsların televizyonu, sanırım adı Apadanıydı. Orada da öyle aynı buna benzer söhbətler eləmişdi. Yani İranla İraq demişdi, savaşta mən gedərəm, birinci səhvin başında mən savaşaram. Onu eləmişdi. Bu cürde bunlardan ne intizarımız var? Bunlar bir nəslidirlər ki, aslında mental olarak nəsl arz edir ama beyinsel olarak, yaşsal olarak yok. Bunlar bir nesilde ki, bunlar bir türlü o İran dogmasından işe çıkabilmirler. O taşta yazılmış bir şeydi İran, İran bütünlüğü. Aslında Sayın Özbey, bu tipli düşünce sahibi olan insanlar çoktur. Ben yani adlarını çekmek istemiyorum. Mesela numune için bilin diye mesela Yunus Şamlı bir sürü şeyler yazar. Ben bilmiyorum hangi tarafından başlayarak, danışarak. Ya mesela çok adam var yani istemiyorum diye adlarını sayarak. Yok da ad... Yani Yunus Şamil'i de yani diyeyim, bunlar diyende milli hareketimizin bunlar içindedir de adamlarıdırlar. Çalışırlar. Bunlar faal ki diyor milli hareket bunlar. Ancak bunlar hemen o arz eladim mental olarak, görüşsel olarak, düşüncesel olarak bunlar çok eski bir kuşakta yaşayırlar. Başka bir neslide yaşayırlar. Bizim neslimize ait değiller. Güney Azerbaycan Milli Hareketi'nin bu indisine ve geleceğine ait değiller. Geçmişine aittiler. Evet. Haklarımız istedik, İran'ı parçalamak istemirik. İstedik bir tane deve uğurluyak ama imahliye mehliye gedirik. Burada indi de öyle bir şey yoktu dünyada. Öyle yalancılık, öyle şey. Ha, bu gelin, gelin demeyek hiç cese. Yani bunların bizimle danışan da sözleri budur. Düşünün. Ona göre açıkça deyirik ki, herkes eşitsin. Ki biz açıkça demirik istiqlal, biz istiqlalçıyıq deyirlər. Bunlar deyirlər, biz istiqlalçıyıq. Ancak biz açıkça demirik. Çünkü dünya bizim istiqlalımızı kabul eləmir. Kürtlerin Barizanistan istedim, istiqlalığa kabul eləmədilər. Katalonyanı kabul eləmədilər filan. Ona göre biz istemirik açıkça diye. Biz istiyoruz ki, haklarımızı istiyoruz. Aslı 15'i, 19'u, ondan sonra bu hakkımızı, o hakkımızı, milli haklarımızı, dilimizi falan istiyoruz. Ve İran içinde bir türlü bir autonom istiyoruz. Bir türlü bir kutmuhtarlık. O Mahmud Abbas kiminle kutkerdanlığı istiyoruz. Yaxşı ki, öz müqəddəratımız. Elbette öyle de değil. Çünkü İran devleti gəlib öyle açık verir. İran devleti, İsrail devleti orada necə davranır, Filistin, o da o deyil davranır. Yani biraz orada bir şey verecek ki uşaqlar necə oyuncaqlarla oynarlar, öyle sen orada özüyle oynayasın. Verecek deyildim, görün ben de yanlış yaptım, necə verecek, niye verecek, yani niye versin, mesela sana borcu mu var? Yani 80 ildən çoxdur bunlar devlet gruplar, İran devleti, İran merkezi, böyle bir merkezçiliği o məntəqədə olmamışdı, necə böyle Tehran merkezi. Yani bilirsiniz ne deyirəm? Bu mərkəzçilik, bu şiddetli mərkəzçilik olmuş. Əslən yox idi. Siz o güclülükdə o Moğol İmperatorluğunu baxın ki, dünyanın məsahət olaraq ən böyük imperatorluğuydu. Ən böyük hükumət idi. Necə idarə olurdu? Hələ o güclülükdə Çəngiz xan, o güclülükdə nə bilim Cürci xan, o güclülükdə Batu xan, nə bilim Qublay xan, Hülaki xan. O yani hamı bunları çox qəddar, güclü, diktator böyle görür. Halbuki aslan böyle merkezçilik yok idi. Geçen 80 ildeki İran'da yaranan bu merkezçilik, bu her şeyin Tehran'da yığışması. Bu niye gelsin bunu versin? Hansı gücün altında versin? Yani hansı zorunluluğun altında versin bunu?
Hansı qanunlara baş əyərək versin sənə bu xudmuxtarlı, bu federalizmi? Yəni İran, amma bunlar bizə bir oyun oynayırlar. Bunlar deyirlər ki, sözdə federalistlər. Deyirəm də bunlara yəni çərşab altında İrançılardırlar bunlar. Necə bunların çərşabları gedəndə onlara şey xəcaləti deyirlər də bunlar. Xəcaləti İrançılar. İranistayı xəcaləti. Bunlar böyle çərşab tuturlar deyirlər. Biz də elə Azərbaycançıyıq da biz də elə bizim millətin haqlarını istəyirik. O çərşab o yana gedəndə, o maska düşəndə, sən İrançısan ki? Sən federalistsən? Bəs demək sən İran bütünlüyünü savunursun. Bəs İrançısan ki? İranda istəyirsən çox gözəl bir yaxşı məmləkət düzəldəsən. Bunlar bir oyun oynayırlar bizə. Deyirlər ki, yox, biz indi bu devlətlə demirik ki. biz istəyirik ki, İranın bu hükümeti sabit olsun, buna bərəndazi deyirlər, dökülsün. Ondan sonra biz oradakı güclərlə, Farslarla, Kürtlərlə, Bəluslarla yığışaq. Çox gözəl. Bunun mekanizmi yoxdur ki. Yəni, sipah pastaranı İran. Sipah pastaranı, sipah qudsu da var, bəsici də var. Dünyanın ən böyük milişyaları var. Kim ya Kore ilə bərabər, ya Koreyadan. Dünyada ən çox silahlı yani. Düşünün, Xumeyni deyərdə, 21 məmləkətin ki, Xumeyni demişdi. 20 milyon cavanı varsa, 20 milyon da cəhbəsicisi ola bunun. yani, bunu bu qədər milişya, bu qədər... Bu, sipah pastaran dediyim, İranın ekonomisi bunların əlindədir. İran deyil əgəri. Nizam olaraq ki, bəllidir da. Həm uzay şeyi var, gücü var, həm füzə gücləri, nə bilim, hər nə deyəsiz var. Mənə görə kemikal bunların silahları da var, hər şeylər. Ondan sonra idarə sistemindəki sipahın əlindədir. Məsələn, rəis cümhur dediyin adam, Rövhani, bir nə deyirlər, bir şaqlaban kimin bir şeydir, məskara bir şaqlaban. Yəni, öz də deyir, öz də bilir, öz də danışığından, rəftarından, gülüşündən, yəni, öz də bilir. Yəni. Ondan öncə, Əhmədinəcadı da dedi, biz heşkarıyıq, biz mübaşırıq. Çatxudanı mübaşırıyıq. Evet. Küstü getdi evinə də bir. Çatxudanı getdi evinə də bir. 10-12 gün getdi qaldı evində. Yadılda gəlsə. Evet. Xamineyi buna deyirdi ki, filan müşaviri özü və seçibsən, o onu şey eləyirdi, işdən atırdı. O da deyir, yox, onu işə gəri alacaqsın. O da küstü getdi. Rahatçı bu. yani böyle bir vəzi. Buyurun siz de. Aslında Sayın Oğuz Bey, indi, elə bu dediğim adamlar ki, bunların danışıqları bunlardır. Bunlar mesela bilir biz Azərbaycanı çıkmış. İndi bu tərəfdən de baxırıq ki, mesela o tərəfdən mesela Pəhləvinin arvadı Fərəh gəlmiş şeyə deyir ki, Sipaha sonra Ərtişə, nə bilim, onlardan şey ki, yani gəlmiş şeyə sarı. Onlara bir o pəyam göndərməsin. Hətta keçən həftə sanırım belə oğlu da aynı söhbət eləmişdir, onun da haqqını söhbət edir, Sayın Oğuz Bey. Yəni, bizim bu adamlarımızın onların söhbətləri arasında çox da fərq görünmüş, Sayın Oğuz Bey. Deyirəm, yəni, biz gətirib madiləni düz qoymalıyıq ki, bir düz cavab da ondan intizarımız olsun da. Özümüz madiləni yanlış qoyaq, sonra nəticəyə baxaq ki, bu niyə düz çıxmır? Çünki bu tərəfi düz qoymamısın axı. Bu tərəfdən baxırıq, görürük ki, Azərbaycan Milli Hərəkətinin ərz elədik, geçən 10 min ildə rəhbəri və gələn 10 min ildə də olacaq rəhbəri, o ümummilli, dünyanın ən böyük rəhbəri gəlir deyir ki, Güney Azərbaycan Milli Hərəkətinin rəhbərini ərz eləyirəm. Deyir ki, biz İranı parçalamaq istəmirik. Çox güzel. Bu rəhbər bu dedi. Ondan sonra bir qrupdakı özlərini, məsələn, hətta qruplar düzəldiblər ki, nə bilim, demokrat, Azərbaycanla demokrat qrubu, Azərbaycanla filan qrubu vardı. Beş yadlar işlədirlər. Ad gətirsək deyəcəklər ki, filan kəs filan qrubun əleyhinə danışdı. Əslən, bu demirik. Deyirik ki, bunlar beş yadlarını, istilə, məsələn, bizlə də danışanda deyirlər ki, biz istiqlalçıyıq əslində, demirik. İstilə dəvə uğurlayırlar, amma iməhliyə-məhliyə gedirlər. Bunlar bu deyirlər ki, yaxşı danışanda, İranda bir türlü geçinmək olar, yəni bir türlü bir federalizm, yəni millətlərin haqları verilsin filan. Biz öyle de təcziyə tələb rejimin sözüdür, bu, mərkəzçilərin sözüdür, İran, təcziyə tələb deyilik filan, böyle.
Hala o bir şair var idi. O, neydi? Bir tane de bir şiir yazdı. Av atım. Doğru. Huşan Cefer'i. Ha, Huşan Cefer. Mesela Huşan Cefer'i gelir danışa şiir okuyor da bir yerde. Bu da bizim mesela şairimizdi de. Yani o rehberimiz olan da bu da şairimizdi de. Evvelin sözü budur ki ben teziyet, ben pantürkçüs değilim. Ben pantürk değilim o deyip geliyorum aynı sözünü desem. Ancak ben milletimi sevirim filan filan. Yani o düşmanın attığı söylemi ortaya koyuyor ve düşmanın altığı söylemi reddediyor. Evet. O, var ya bunlar danışmışız. Ben pantürkçüs değilim sen panfarsistsin. Bu evet, sözler evet. Var ya. Yani düşmanın oyununu oynuyor. Düşmanın oyununda, düşmanın sahasında düşmanın kelimeleri, ortaya attığı kelimeleri oynuyor. Evet. Öyle değil. Biz ne pantürkçüsük, ne panfarsistik, ne değiliz hiç. Aslında öyle değil. Biz özümüze, biz öz milletimize insan kimin bir millet kimi yaşamak isteyelim. Bu, bunu eleyeceğiz ve bu yoldayız. Bakın. Şimdi buna gelirler değiller. Düşünün ki bu özlerini federalist geçinenler. Hatta bir mebhesler de salırlar. Şimdi danışıklar da koyurlar. Bilirsiniz de. Aslen Savalan Bey, üzücü yanı budur ki bunu bir mebhes kimin koyurlar? Siz federalizm istiyorsunuz ya istiklal. Ah, bunu gelin danışaq, gelin tartışaq. Burada bir tartışma yoktu ki. Federalizm idare sistemidir. Olabilir, ben federalist olam. Ben fikir ediyorum, ben federalistim. Ben şahsen. Ben istiyorum Güney Azerbaycan devletinde. Güney Azerbaycan devleti. Ben istiyorum federalist mi dar olam. Ben şahsen, ben fikir ediyorum, ben o cür kabul ediyorum. Menden soruşulsam, ben oturup düşünsem, yazsam, derim ki, Güney Azerbaycan devleti federalizm yoluyla idare olmalıdır. Şumalı Azerbaycan'ın bir Azerbaycan, düzeltir, vahid Azerbaycan, bütün Azerbaycan, bütün Azerbaycan, bana göre federal sistemine idare olunmalıdır. Bu ideyadır, bu bir ideyadır. Olabilir, ben değiştirem görüşümü sabah. Diyem yok, merkezci olsun. Aslında iki tane merkez olsun. Bakı ile Tabriz. Aslında federalizm olsun. Mesela İstanbul ile Ankara kim? Washington ile New York kim? Olsun. Federalizm. Çok güzel. Olabilir sonra değiştirir. Türkiye sistemi indiyeceğin meclis sistemiyle idare olunurdu. İndi Cumhurbaşkanlığı sistemiyle idare olunur. İdare sistemidir de. Olabilir nizami hükümet gela. Hükümet nizami ile idare olunur. Olabilir şahlık olan. Bir zamanda şahlık idi de. Yani idare sistemidir. Bunu anlamak ne cür deyək bunu? Hansı dildə deyək? Çünkü idare sistemi. İdare sistemi değişə bilər her zaman. Bir memleketin idare sistemi olar. Federalizm onlardan biridir. Eğer Azerbaycan, Büyük Azerbaycan, Türkiye ile istesə, Türkmenistan ile istesə, gələn 10 ildə, 20 ildə, 100 ildə federalizm sistemində yaşayabilir, bir memleket olabilir. Necə ki, çox memleketler federallaşarlar veya ayrılarlar birbirini. Bu federalizm, yani bunu necə demək olar, ben bilmirəm, bunlara biz deyirik bunları. Yani bunları ona göre bayaq dedim, o Mersiyano biraz sonrasını bilir ki, Ali Əkbər gedir savaşa, bu öldürüləcəkdir. Yani bu başka hikayet, başka senaryo yoxdur ki, bu Ali Əkbər gelsin, mesela bu Yezid'in, Şümür'ün nedir bu? Ömer Saad'ın bütün ordusunu kırsın sonra gelsin. Dönsünler cesinler Medine'ye. Bu olmuyor. Biz bunu önceden defalarca demişiz ki federalizm idare sistemidir. Aslen bunun bahsi istiklalıyla, bağımsızlığıyla değil. Yani bu ki bir millet, özünü millet bilen bir grup, bir toplum özünü idare etsin ve bağımsız olsun. Bunun dahli yok federalizm. Bu olabilir. Müstəqil olsun. Olabilir 20 il, 50 diktatorluq olsun. Aslan hiç demokrasi de olmasın, federalizm de olmasın. Var. Olmuş. Siz memleketlerin tarihine bakın. Rusya'nın tarihine bakın. Türkmenler. Yani her yer. Olabilir 50 il diktatorluqdur. Olabilir ondan sonra ayrı sistemle idare olur. Ruslar komünizm sisteminden, sosyalist sistemle idare olurdular. İndi idare olunmuyor. Şimdi biraz kalmış, biraz da kapitalizm, çirkin kapitalizmle. Mafya kapitalizmden idare olunur. Zorbalık nedir? Rusya. Ama Rusya'nın adı nedir? Savalım ben. Rusya'nın resmi adı nedir? Russian Federation. Rus Federasyon. Siz federasyon bu mu? Federasyon. Hindistan'daki federasyon mu? Federasyon değişik memleketlerden
Amerika mesela federaldır, federal devlet var, federal. Halbuki değil. Yani federal, İran'da federalizm, ya zeyim Türkçesi, bilmiyorum ne değil. Ona benzer ki, düşünün ki koyunlar, kuzular, bu karara gelirler ki, bu çiftlik sahibini, bu koyun çiftlik sahibiyle, ailesiyle, ondan sonra çobanlarla filanla bir türlü bu çiftliğin gelirinde, idaresinde yani ortak olsun. Ben bilmiyorum sözü nece getirip. Bunun niye yani ha onda diyorlar yok onlar koyundular bunlar insandılar. Koyunla insan. Bizim durumumuz Güney Azerbaycan'da Fars faşizminin önünde, İrançılığın önünde odur. Başka rabite kurabilmemişiz geçen yüzyılda. Bunu önceden de danışmışız. Azerbaycan Türk'ünü ve genelde İran'da olan Türk'ünü. Biz Arapları da diyebiliriz, başkaları da diyebiliriz. Ancak Türk'ünü. İran idare sisteminin, İran işgal sisteminin, Farsların, İran devletinin, bazıları Tehran devleti değiller, Tehran değiller. Ancak rabitesi bir tane olmuş. Oğurluluk. O bizden gelmiş oğurlamış, çalmış. Hırsızlık. Toprağımızı, dilimizi, kültürümüzü, ekonomimizi, dağımızı, ne bileyim ne diyorlar, misimizi, kızılımızı, neftimizi. Yani bizim olağına bir rabitemiz var. Bir tane bir yönlü geç tarafa. Bir yönlü bir rabite. O bizden çalır. O biz, yani bazıları diyorken o bizden öldürür, o bizden yani bizden can çalır da, öldürür. Sayın Özbey, daha da önemli şey budur, sağlık budur. Şu, bu adamlar federaldan danışanlar, bunlar kimden federal oturacaklar? Şey diyeceğim, yani mücahitler olsun, pehlevler olsun, hiç kesin bunları kabul edememiş. Yok, mücahitler hiç bunları kabul edememiş. Yani mücahitler, aynı, mücahitler bu rejimin. Düşün ki daha pis kopya o bir tane maşın kopya maşınlar var abi yani pis bir kopya çıktı eğilip ezilip filan filan en pis kopyasıdır mücahitler yani aslında mücahitler hiçbirisi mücahitleri danışmıştık önce de mücahitler aslında şey dedi bahse danışığa değeri yoktu bugün bu bahsede niye çünkü mücahitler elinde bu rejimi düşünün daha pisi yani Meryem Hanım o da şeydi rehberi Ali Gadir o da rahatsız cumhurdu bilirsiniz de yani. Ondan sonra Hamine'nin kardeşi adı Seyit Mehmet Hamine. Seyit Mehmet Hamine deyir ki bu hafta deyir ha bu hafta. Deyir ki kuruş buna kuruşçuluktan el götürmürler. Yani bunu filan fokullu, kravatlı ne bileyim Mehmet Şah'ın taraftarı, şahçı filan demir ha kuruşçu filan. Bunu Hamine'nin kardeşi deyir. Özde Ayetullah. Yaxşı? Deyir ki kuruş vəhdaniyyətə o cür deyir yani. Allahın birliyinə, təvhidə inanan birisiydi və əslində istəyirdi ki bütün məntəqədə təvhidi, vəhdaniyyəti, nə deyirlər, Allahın birliyini, əhəd olmağını, vahid birdən olmağını istəyirdi yaysın. Ancaq bu işlərini, bu işlərini nizami örtüyün altında yapırdı. Bezahir nizami o deyir o kələmə. Deyir ki əslində amma onun amacı bu deyildi kuruşun. Kuruşun amacı Allah'ın vəhdaniyyətini yaymaq idi bölcədə. Evet. Buna mən heç təhlil verməyəcəyim. Bəzi əkslər yayarlar ya, altında da yazarlar yorumsuz. Yani, indi bu əks Ayetullah Xamneyinin, Ayetullah Seyyid Məhəmməd Xamneyinin rəhbərin qardaşıdır bu. Onun bu danışığına yorumsuz. Mən buna nə yorum verim? Heç. Bunu gətirib. Buyurun. Bunların hamısı bir şey göstərir ki, həm bu Cumhur İslamının adamları ki, xaricdə vardır, bizim içimizdədirlər, həm Avropalılar ki, istədikləri olduğu və Cumhur İslamı da özü də, hamısı əl-ələ verirlər, bir zəminə yaradırlar ki, İran parçalanmadan təzədən bir yeni bir fars rejimi gəlsin üstünə. Ya, daha faşist. Mən dəfələrcə demişəm, o kötülüklərin peyqəmbəri, kötü xəbərlərin peyqəmbəri olaraq, əski Yahudda deyədilər Prophet of Doom kötü xəbərlərin peyqəmbəri olaraq mən demişəm ki ey vətəndaşlar ey Güney Azərbaycan vətəndaşları faşizmin ayaqlarının səsi gəlir siz faşizm görməmişsiniz hələ
siz deyirsiniz bəs Rıza Şah zamanı Azərbaycanın qətli amı, ki çox adam bu barədə danışmır, bilmir. Məhəmməd Zəşah zamanı Azərbaycanın qətli amı və Xumeyni zamanı və Xamneyi zamanı Azərbaycanın qətli amı geçən 100 ildə. Yəni, fəqət bunları demirəm. Məsələn, Rusların elədiyi qətli amı. Değişik yani, bilirsiniz. Bu qətlamlar ki Azərbaycanda, bu soyqırımlar. Bunlar deyirsiniz bəs ki, o faşizmidir. Faşizm gəlir. Faşizmin biz ayaqlarının səsini eşidir. Faşizm elə həmən budur ki, o dəfə neyi dedik? Dedik ki, məsələn, Rıza Pəhləvi də aynı şeyi deyir. Rəcəvisi də aynı şeyi deyir. Baxırıq, görürük ki, İranın sözdə opozisyonu, nə bilim, özlərini opozisyon bilənlər. Onlar da aynı şeyi deyirlər. Adlarını gətirsək, uzundur bir listədir. Nə bilim, Fərəh Pəhrəvisi də onu deyir. Rejimin içindən adamlar da aynı şeyi deyirlər. Kimi? Bizim əlimizə. O tərəfdən bizim də rəhbəri Ali Qədrimiz deyir ki, biz İranı parçalamaq istəmirik. Yəni, bunlarla olur aynı yöndə, aynı istiqamətdə. Mən bunu dedim ki, bu Seyid Məhəmməd Xamineyi bunu deyir. Mən bunu misal gətdim, o birilər də var, hamısı var, yaxşı. İndi Fərəh Pəhləvi nə deyir? Fərəh xanım, siz dediniz də, Fərəh xanım Pəhləvi deyir ki, Fərəh xanım Diba, düz istəyirəm, deyir ki, bu həftə deyir bunu, 10 il öncə demir. Bu həftə deyir ki, yəni düşünün ki, bir əski şahın, əski qasib, İran devletinin öbürü milletleri qətli ameliyen qasib bir şahın xanımısı ki, fəqət ən böyük xəsisəsi bu olmuş ki, yəni Fərəh Pəhləvinin ən böyük xəsisəsi nədir? Şahın xanımısı olmuşdur. Siyasətə qarışır. Həmən, qoy deyim ki, həmən şah ki, Məhəmməd Şah bunun videosu var, hər kəs bunu bizim sözlərimizə balaca kuşkusu olsa, lütfən desin və bizə bir minnət qoysun, bizdən soruşsun, biz olanın sənətlərini göstərək. Elə burada göstərək, elə göndərim, göstərim. Məhəmməd Əşad bir dənə müsahibədə deyir ki, 1970-lərdə, deyir ki, xanımlar naqüsül əqridirlər. Deyir ki, xanımlar gərək çox yerlərə yetişməsinlər. Məhəmməd Əşad deyir, düşün ki, bunu suistə dərs oxumuş birisi deyir. Düşün. Məhməd, yəni, mən fəqət misal gətdim, bu əlilül məğz, bu beyni əlil olan, xəstə beyinli adamı danışıqlarına baxçıdan, qadınla ilgili, türklərlə ilgili, onunla, bu millətlərlə, hələ çox, yəni, onun xanımısı, Fərəh xanım deyib, o gəlir indi, o qədər siyasiləşir ki, o qədər siyasət dünyasına girişir ki, bu adam. Deyir ki, bu həftə, sipah pastarandan və nizami cüzlərdən, yəni ərtəşdən, ordudan istəyir ki, yəni xaiş eləmir ki, istəyir, deyir onlara. Onlara deyir, o Rıza Pəhləvi geçən iki həftə öncə dedi, mərdumi mən millətinə deyir ki, durun, qalxın, bu rejimi deyişdirin və biz gələk də, bu ölmədən heç olmasa bir də bir orada geçsin, şəhbanı olsun da. Aynı məsələ bilirsiniz ki, iki həftə öncə Rıza Pəhləvi danışandı. Həm Xamneyi gəldi şeydə danışdı ya, cümə namazında. Aynı sözlərin bir-birinin pejvakı olurdu. Rıza Pəhləvi deyirdi ki, bir türlü nizamilər hükuməti ələ getirsinlər İranda və bir ara, bir fitrət arası, fitrət deyərlər ona, tıyla, iki nöqtəli tıyla, o biri tıyla yox. Yəni, interim, geçici, ona fitrət durumu deyə, vəziyyəti deyərlər. Yəni, 2 il, 3 il, o dedi. O dedi, 2 il, 3 il zaman geçsin ki, o dedi ki, hizbilər yığışsınlar ki, hizbilər rəqabət eləsinlər ki, görək ki, hansı hükumət istəyirlər. Yalan deyir. Necə olar yəni? Və onda bu nə kar olur? Bu da olur, məsələn, Fedəri Tacidari İran, Rıza Pəhləvi. Bunlar deyirlər bu sözləri. İstəyirəm bu sözlərin bir-birinə örtüşməsini, harada bir-birinə örtüşür. Bunları görüşək. Bunları danışaq. Məsələ, Güney Azərbaycan Milli Hərəkatının ən böyük lideri keçmişdə və gələcəkdə olacaq, yəni taysız lideri deyir ki, biz İranı parçalamaq istəmirik, İranı bütün istəyirik. İran deyir, zaten İran türklərindir, o sözü deyir, biz heç kəsin sözünün nə təhrif edir. Deyir, zaten İran türklərindir, biz İranı parçalayaq. Çox gözəl. Bunu Əhməd Davutoğlu da deyir.
Azərbaycan millətinin Türkiyədə ən böyük düşmanlarından biri. Cüney Azərbaycan Milli Hərəkatının, Cüney Azərbaycan istiqlalçılığının ən böyük düşmanlarından biri. Ki, Cüney Azərbaycan Milli Hərəkatını CIA-ya bağlayır. Cüney Azərbaycan Milli Hərəkatını Amerikanın tutuqları, dəsisələrindən biri bilir. Düşünün yani. Bu da aynı şeyler değil. O taraftan Hamneyi'nin kardeşi nizami olarak, nizamilikten danışır. Ve kuruşun nizamiliğinden. Yani o zahirde nizamiydi. Ferah Pahlavi nizamilerle danışır. Rıza Pahlavi de cinsin. Yani biz burada bakırız, görürüz yavaş yavaş faşizmin dişleri ve o dirnakları yavaş yavaş çıkır işe. Nizamilikten danışır. O bölgeni bir hükümet nizamiye çekmek. Sipahın kudutasından söhbət olunur. O demişdi sözün axırını dedik. Məsələn Rıza Pahlavi neydi adı Qasim Süleyman öldürüləndə Amerikan tərəfindən heç mən keçdim. Hər siz eşitmisiniz məni təsir edir. Elə bir ki tut yemiş quş kimi. Türkiyədə fikrini bu cür deyirlər. Deyirlər tut yemiş quş kimi, papağan kimi. Hep bundan səs yox, söz yox. Amma bir tane hanende var bir hörmətsizlik eləmək istəmirəm. Çok bir eski bir adam var adını Tətəlidir, Mətəlidir bilmiyorum. Bütün bedenini xalmal sürtüb ya xalmal. Tətəlidir deyirlər, ne deyirlər? Tatolu. Ha? Ne? Doğru beni tatolu deyirlər, tatolu deyirlər. Tatolu öyle bir şeydi. Onu o koyup kaçmış Türkiye'ye. O hemen bu Tətəli hemen adamdı ki reisi var ya o çizdiği rahatsız cümür olsun. Rai getirmedim ne oldu? Hatta olacak rahbar. Yani çünkü rai getirmeyip rahbar olacaktı. Onun yanında eksilmek salırdı ha. Oldu da. Doğru be. Yanında. Hanında. Çoklu da. Pul mu? Kop kaçıp Türkiye devleti bunu yakalayıp da istiyor geri versin İran'a. Eşitmişim. Rıza Pahlavi de danışıq özündən sadir eləmiş. Rıza Pahlavi demiş ki, Tətəlunu şey eləməyin, İrana geri verməyin. Yəni demək ki, bu qədər məsələlərlə uğraşır Şahzadə. Diyor, ancaq Qasimin məsələsini danışmadı, ancaq 21 Azəri təbrik dedi, Nəcat Azərbaycan kimi. Böyle bir şeyler orada geçir. Maalesef arz elədikdə bu bilgilərin bir yanına qoyanda bəlli olur ki bizim başımıza nələr gələcək və nələr bizi gözləyir. Bizi bir ağır, çox sərt, acımasız bir faşizm bizi gözləyir. Bizim içimizdə o özlərini deyənə federalist olsun, indi bəhslərə çəkildi. Məsələn, çox da akademik bəhs kimi görünür ki. Cüney Azərbaycana hansı yaxşıdır? Federalizm yaxşıdır ya istiqlal? Halbuki bunlara mütenafir bəhsələr deyilir. Yəni bir-birinə dəxli yoxdur. Cüneyt Azərbaycan müstəqil olsun, ondan sonra görək ki, bunu federalizm sisteminə istəyir qədər eləyək, ya yox. Cüneyt Azərbaycan əgər istəyir federalist ola, Bəluçistanda niyə federalist olur? Və Türkiyəyə nə olar da? Və Türkmenistan nə olar da? Və istəsə bu eləyə bilsə öz evinə gedər, öz evinə gedər də bu. Yəni, bir də ki, heç zaman bu federalistlər, çünki görürsünüz də, biraz bilgisizlik var burada, yəni bilgisizlik var ki, bilmirlər federalizm nə demək və nə zaman bu bəhs olunur. Və istiqlala qarşı bir bəhs deyil, yəni bu öylə deyil ki, bunu istəyirsən ya onu. Sahib olun, bunlar bir iddia adamlarla çünki oturmuşlar Avropada, Amerikada, elə bilirlər ki, İranda, məsələn, bu rejim getdi, elə bir rejim gələcək, elə bunlar Avropada necə oturmuşlar, məsələn, İngiltərədə. Elə bir şey gələcək, onlar da bunlar deyə təqazı edəcəklər ki, gəlin federal olaq da. Bir yoldaşımız burada yazmış mənə, biz burada canlı gedirik də. Yoldaşımız yazmış ki, tut yemiş bülbül kimi. Mən dedim quş, papağan dedim. Yox, düz deyirlər, sağ olsunlar. Tut yemiş bülbül kimi olmuşdu şey, Rıza Pahlavi. Amma indi başlayıb dil açmağa. Danışır yavaş-yavaş. Rıza Pahlavi. Bu məsələlər, bu oyun ki, bu şöbədə bazı, bu şamurti bazı ki bizim başımıza olur,
bu Güney Azerbaycan milletinin başına olur, bu Türk milletinin başına olur ki bunu istiyorsan ya onu istiyorsan. Düşünün ki iki tane seçenek var orada. İki tane seçenek. İntikam edin. O şey var ya dedi ki Cumhur İslami ari yani. İkisi de bedbahtlıydı. Yani bunu istiyorsan ya bunu. İndi sen federalist mi istiyorsan? Ele yerine bunu yavaş varsa. Cumhur İslami'nin oyunlardı ha bu. Çerşap altında kecaleti utancak İrançılıktır bu. Şimdi federalizm istiyorsan bir sürede bununla meşgul olsunlar. Ve entelektüeldiler. Bunlar Roşan Fiş'tiler. Bunlar aydındırlar. Aydın oyunu oynuyorlar. Aydın rolü oynuyorlar. Biri böyle oturur. Federalizm budur. O biri de orada oturur. Yok da istiklal budur. İstiklal yakçıdır bize. O biri de diğer federalizm yakçıdır. Düşünün ki biz ne kadar yazık vaziyetteyiz ki. Bir milletin istiklalı ondan bir seçenek kimin sorulur. Ey millet istiklal istiyorsan ya yok. Bunu kim soruşur? Sözde onun aydını. Aydın bunu mu soruşar milletten? Aydın milletten soruşar mı sen istiklal istiyorsan ya yok? Mustafa Kemal ve yoldaşları Türkiye milletinden soruştular mı ki? Sen istiklal istiyorsan ya yok? İttihadı Terakki ve o grup orada yıkıştılar o zaman. Paşalar. Osmanlı çökendi. Bütün herkes yurt, sırtlanlar kimin, tilkiler kimin dökülmüştü. İtalya'sı, Yunan'ı, Fransa'sı, Rus'u Osmanlı'nı böyle parça parça eliyordu. Elediler. Osmanlı'nın bir tarafı Marrakeş'te, Osmanlı'nın bir tarafı Kafkaslar'da, öbür tarafı Yemen'de, Osmanlı'nın gücü o tarafta Filipinler'de, Osmanlı'nın gücü İndonezyalar'da. Var. Gerçek budur. Osmanlı parça parça, Osmanlı böyle her tarafından, her yurt, her sırtlan, her vehşi itçimin, güçümünü dağıttılar. Gelmiş orada Mustafa Kemalcil ve yoldaşları ve savaşçılar ve yiğitler ve canlarından geçenler, gerçek aydınlar, gerçek Roşenfikirler, gerçek entelektüeller milletten soruştular mı ki? İstiklal istiyorsunuz ya federalizm. Böyle bir gülünç sual olur mu dünyada? Milli hareketimizde sorarlar bize, ağırlılar gülerler mi? Gülmezler mi? Siz, ben bu sözü döne döne diyorum ki bu ikisi sual altına koyulmaz. Bu ikisi iki seçenek kimin koyulmaz. O idare sistemidir. Bu siz işgalde olanda, siz zindanda olanda eşiğe çıkmağı bir istektir. Bağımsızlık. Bazıları dedim yani Roşan Fikrana pozlar tutarak. Yani özlerini tutarak. Roşan Fikran aydınım. Bunlar karanlıklar aslında. Bunların barası yazmışım. Karanlıklar bizim. Bunlar bizim içimizde karanlıkların garavullarıdırlar. Yazmışım bunları demişim. Ki deyirlər ki, abo kürtlərə baxın. Baxıram bəzən yazırlar biz. Deyir bu kürtlərə bu barizanistan Iraqda şey olmuş ya, Türkiyə devletinin, Amerika devletinin bərəkətindən orada bir barizanistan yaranmış ya, Türkmenistan yaranmamış, Türkmen eli yaranmamış, barizanistan yaranmış. Deyir, onlar görürsünüz, onlar istiqlala rəy də verdilər, %90 ne bileyim 7-8 de rayda verdiler. Gördünüz olmadı. Ha, zamanı değildi de. Olmadı. Gördünüz dünya kabul edemedi. Mesela de Azerbaycan gerçekten sınırsın evinde. İstiklal İstanbul. Köleliği kabul et. Yok. Bu kabul et. Geçmeyi kabul et. Buyur. Sayın Oğuz Bey, şimdi düzde İran'ın şeyini kabul edemediler ama öyle hemşe bile kalmazlar. Onlar çeşitli tezden başlayacaklar. Ben istiyorum bu sözü ki bunlar değiller. Bunu öz başlarına çevirem indi. Göreceksiniz. Görürsünüz Katalonya, İspanya kalktılar, rey de verdiler. %90 neçe. Millet istedi müstakil olsun İspanya'dan. Katalonya'nın da tarihini okuyabiliriz, danışabiliriz. Katalonya danışmışık biraz önce de. O istiklalçıların rehberleri de koydu, kaçtı. Fransa'ya kaçtı, ara kaçtı. Hollanda'ya kaçtı. Onu yani şu tutuklama emri gelmişti ona. Tutuklama şey. Sonra da döndü geldi. Herhalde. İndi bu iki deneni.
Aziz Sabalan Bey. İçiden çünkü böyle olduğu mesele de Güney Azerbaycan istiklalleri istemi. Bitti de. Yani bunlar delil cahdiler. Mantıklı delil cahdiler. Federalistler arz ediyorum. Xecaleti İrançıları. Bunlar delil cahdiler. Çünkü Kürdistan orada rəy de verdi. İstiklal olmadı. Bəs. Cedotu yerinde de. Bəs sen köleliği kabul edemelisin. Ve sen İran içinde kalmalısın. Da bitti, rahat olduk. Yani şimdi bu sual cevaplandı, bu muadili hallolundu. İki tane, iki case. Barzanistan, Kürdistan, değiller, çok güzel. Bir de nerede adı? Katalonya. Çünkü bu iki case olmadı. Bəs gedin oturun evinizde, istiqlal istemir. İstiqlal istemez zamanı değil. UN kabul edemez, UN beladı. Ruslar kabul edemez, Türkiye kabul edemez, Azerbaycan devleti kabul edemez, İran devleti kabul edemez, Irak devleti. Yani heç kez kabul edemez. Ged otur evinde ey Azerbaycanlı. Sen İran'ın egemenliğini kabul et. Sen bu yavaş yavaş tahillec etmeye, hazm olmağı, yok olmağı kabul et. Sen İranlısan. Sen İran'da helalik. Seni Türkçülükten istifa verdirmişik. Azerisan, Azeri zabansan yavaş yavaş. Bir 10 il, 20 il, 30 ildən sonra ki bu radyolar, televizyonu burada çok attık. Yani bəsəndici zabanı Farsi'yi de koyduk. Da, özdə, sen utandırırıq da sen təhkir olursan. Da sen de deyirsin, mən Türk yavaş yavaş. Hali, və Çin kimin gətirib Fasları töçəcəyik oraya Azərbaycana. Çin kimin gətirib Kürtləri töçəcəyik oraya. Nə Batı Azərbaycandan, Azərbaycanı qərbidən, nə Azərbaycanlılıq qalacaqdır, nə Azərbaycandan. Azerbaycan'ın şergiden Azerbaycanlılık kalacaktır. Ne Türklük ne Azerbaycan'ın. O bir ustan Erdebil, ustanın. Ne dediler ustanı? Ne bileyim ustan? Mahabat ustan. Neydi? Xoyda da şeyden ustan düzeldiler birisi. Azerbaycan'ın şumaliydi neydi? Şumaliydi, qərbi. Yani önünden bu zancanıdır, bu qəzminidir. Yani seni yok eləyəcək. Sen get otur evinde. Niye? Çünkü Kürtler federalizm istedi. Ne de adı? İstiklal istedi. Olmadı. Sayın Oğuz Bey, aslında bu meseleyle bağlı ben istedim bir başka bir işle danışacak ama konu budur ki, şimdi bunlar federalistdir, tamam. Katalonya özü federaldır, hem de en güzel federaldır. Yani hem meclisi var, hem devleti var, perçemi var, her şey var ama istiklalistdir. Bunlar da onu deyirlər. Biz de o kadar sadakat var ki, federalizmin de mənasını bilirik ve deyirik. Ve bir de bunların dediklerini de deyirik. Heç şey eləmədim. Deyirik, bunlar deyirlər ki, gəlin federalizm olaq İran içində. Dedim ki, qoyunlar istəyirlər ki, çiftliyin sahibi ilə ortaqlıq eləyələr. Gəlin federalizm. Deyir ki, hətta əgər istəyir, çox gözəl deyirlər. Bəhsi gözəl qoyunlar. Aldatıcı qoyunlar. Bəhs çox gözəldir. Hər kəsi aldata bilir bu İrançılıq. Bu da yeni modelidir. İran dövlətinin içindən çıxmış bir məbhəslərdilər bunlar. Biz çox-çox ağıllı olmalıyıq. Çox-çox qarmaşıq və nə deyirlər? Fiçidə deyirlər nə faslar. Complicate, sophisticate. Hamısının ingiliscəsini bilirik. Bir də olmalıyıq. Çox dəhalı olmalıyıq ki, anlayaq ki, nə olur. Ki, İran dövləti, İrançılıq, İran dövlətçiliyi bu bəhsləri ortaya atır. Tabii. Ki bizi şaşırdı. Bizim bir qrupumuz da beləcədir. Tabii. Yani biz ki bir hamımız istəyir. Əlbəttə bunu biləsən ha İran İrana qarşı, İran dövləti, İran işğalçılığına qarşı Güney Azərbaycan Milli Hərəkatının böyük bədəni və bədənəsi istiqlalçıdır. Bunu ancaq bunlar o intelligensiyanın içində, sözdə intelligensiya ha yani. Ona inanmıram mən. Məsələ, intellektualların, aydınlar özlərini əzəli aydın pozu verərək deyirlər ki, hələ gəlin federalist sistem olsun İranda, ondan sonra istiqlala öylə gedərik. Yəni, o bir basamaq kimin, bir aşama kimin. Çox gözəl. Yəni, böyle bəhslər. Yəni, hər halda, bunlar hər oyunu, hər düzeni, duduza bazlıq deyirlər. Hər düzəni, hər tuzağı qoyurlar ki, hələlik bağımsızlıq söhbəti olmasın. Hələlik İran için, İran devletçiliyinə, İran rejiminə, bu rejimə və İran devletçiliyinə bu zaman, bu fürcə, bu fürsət verilsin ki, özünü hələ biraz idarə eləsin. O beqolu İran devleti ki, bunu beqolu, çünki ora həməşə deyər ki, dəyin zamanı bürhəyə həssas. Məsələn, 1980-də o 40 il önce radyonu açsaydınız, televizyonu diye. Dedim böyle hassas, çok hassas bir rühedir. 10 il önce açsanız, indi de açsanız, İran devleti her zaman
siz radyosunu, televizyonunu, cümə namazını dinləsəniz, baxsanız, çox həssas bir nədir? Dürhəyi həssas bir şey. Gəlsən də Sayın Uzbəy, Sayın Uzbəy, bəlkə də deyirəm, bizim gücümüz daha çoxaldıqca İran dövləti məcbur olur bu şeyləri asılır. Gərək oynasın. Mən oraya deyilmək istəyirəm ki, çünki bu rejim qeyri-qanunidir. Çünki Rıza Şahın hükuməti, o kudutası qeyri-qanunidir. Qeyri-qanuni hükumətin Rıza Şahın üzərinə bir qeyri-qanuni hükumət qoyulmuş. Nədir adı? Məhməzə, Pədəru Pəsar. Bu özləri də gəlmişlər. Yəni qeyri-qanuni, bunlar o bölgəni, Güney Azərbaycan memləkətini biraz öncə dedik ya, məmaliki məhlusə. Onun bir məmləkəti ki, biz onun tərəfindən danışırıq, biz onu danışırıq oralı olaraq. Məmləkəti Azərbaycanı işqal etmişlər. Bunlar. Və bunlar qeyri-qanunidirlər. Ona görə, bax, mən deyirəm, bax, bilirsiniz niyə bunlar... Niyə həməşə bürhəyə həssasdır? Çünki qeyri-qanunidirlər, oğurlu kimindirlər sənin evində? Bunun ürəyi gərəkdə ki, çox çırpına. Bu qorxur. Çünki sənin evindədir bu. Biraz öncə Filistinlər dedi, Filistinli ilə İsraillinin rabitəsi bir dənə yek tərəfə, bir tərəfə bir rabitədir. Oğurluluq rabitəsidir. Onun torpağını çalır, dili ilə çox işləri yoxdur çünki. Ancaq malını, pulunu, varlığını, tarixini çalır. Deyir ki, 4000 il, 5000 il bundan qabaq, burada bizim hükumətimiz olmuş, bəs sən çıxı işi. Kim burada yazıbdır? İndi Ruslarla, məsələ Çeçenistanın, məsələ Dağıstanın, məsələ bütün Qafqazların və bütün o %80 Rusiya deyilən yer, Türk topraqlarının rabitəsi, ilişkisi fəqət bir rabitədir, uğurluluqdur. Təbii. Yəni, cinayət eləyir, soyqırım eləyir, qətlam eləyir, dilini yox eləyir, millətini fiziki olaraq yox eləyir, say olaraq yox eləyir, kültürünü, ekonomisini, dağını, daşını, suyunu, çayını, Urmu gölünü, hər şeyini yox eləyir. Hə? Ancaq bunların hamısını bir yerdə yığmaq olar, o da uğurluluqdur, o uğurluluqdur. Ona görə ona, uğurluya, sənin varlığı uçalana istəyir o bir gündə devam eləsin. İstəyir bir gündə davam eləsin. İstəyir bir gündə davam eləsin. Yəni ona görə bürhə hər zaman həssasdır. Ona görə o hər zaman qorxudadır ki, bu bir gün qalxar ha. Bu millət bir gün bir qalxar. Bizi atar eşiyə ha bu topraqlarda. Yəni biz buralı deyilik. O İranın bir dənə vəziriydi, fikirin vəzirlərdən biriydi. Nə idi? Demişdi ki, bu çox İranın o dövlətinin önəmli adamlarından biri. Vilayəti demişdi. Yaxçı yadıma gəldi. İndi əslində düzdür nə? Ruhani, muhani özünü rəis cümhur kimin filan geçirdir. Yəni, hə, mən də rəis cümhuram. Əslində vilayəti çox güclüdür. Vilayəti Xamneyinin xarici işlər müşaviridir. İndi, siməti odur. Ancaq vilayəti bu rejimin əvvəlindən orada. Çox adam gəlib, ölüb, gedib, yeri değişib. O, bu. Bir adamın yeri değişməyibdir. O da vilayətidir. O vilayətiyə diqqət yüzü. Yəni, vilayəti rəhs cümur filan olmaq istəməz eşi, yəni. Desə də. Ancaq məsələ budur ki, o demişdi, vilayətiyə geçməyək. Vilayəti demişdi ki, deyibdir, onu hər şəs deyir, baxa bilər və deyək. Azərbaycana, Güney Azərbaycana, çox yatırım yapmamalıdır İran dövləti. Tərmayə, nə bilim, böyük industrilər, şey, bütün gəlişmə, ekonomik sistem filan. Çünki bu qalıcı deyir ya, bu məsələ. Yəni biz uğurlu olaraq oradan bir türlü bizim quyruğumuzdan vurub, quyruğumuzun altından vurub bizi eşiyə atacaqlar. Rusya aynı şey gördü. Rusya bütün Türk topraqlarında, Türkmenistan, Qırqızistan, nə bilim, Özbəkistan, Türkmenistan, Azərbaycan, bütün Qafqazlarda hansı endüstriləri qoydu? 1991-də Rus ordusu Azərbaycanı tərk eləyəndə Azərbaycanda nə texnoloji var idi? Hansı sistem? Yəni, amma hər şey Rusiyada var idi. Və gördünüz ki, indi Rusiyanın ekonomisi nə haldadır? Azərbaycan ekonomisi, bir tane nəftə, ərəblər kimi nəftə bağlıdır. Yəni, Azərbaycanda industri, yəni qeyri-nəftə şeylər çox azdır. İşqalçı gətirib sənin toprağında sərmayə qızarlıq eləməz ki, yavaş-yavaş da çalar, uğurlu. Hətta olsa da öncədən o traktor sazı filan olmuşdur, bəzi maşın sazı bu şey. Onlar da yavaş-yavaş çalar.
Ne bileyim senin ham ne diyorlar madeni şeyler çalar, aparar İsfahan'da düzenler onu. Yani o aynı bu istimari şeyler ki İngiliz elerdi buradan malı aparardı o ayrı yerde düzelttirerdi. Industry İngiltere'nin hansı müstemere yerlerinde Afrika'da ya Fransa'nın gelişmiş. Ama Fransa'da gelişmiş industry. Ama Afrika'nın orada gelişmemiş Fransa'nın müstemerelerinde, İngiliz'in müstemerelerinde, Alman'ın müstemere, Alman'ın müstemeresi neydi? Namibya'ydı. Namibya'da industry yaptı. Yok oranın mallarını, kızılını, her şeyini uğurladılar. Cettiler Avrupa'da industry düzelttiler. Bunları niye diyorum uzun uzun? Bilirsiniz ki İran devletiyle, İran devletçiliğiyle. Bizim rabitemiz uğurlunun hırsızla o kurbanlının rabitesi, o gelin, onun malının her şeyini uğurluyor. Onlar da istiyorlar. Şimdi getirir işgalçı ne inir? Oğurlu ne inir? Getirir o bizim topraklarda, bizim milletin içinde mesela erzelerim sözde aydınların arasında bu bahsler sadece. Şimdi siz federalist mi istiyorsunuz? Çünkü bunlar oğurludular, çünkü bunlar tehlikededirler. Bunlar her zaman bürhey hassas, çok hassas günlerdir. Onlar ona göre bu bahslerse bunu sürdürsün de bu hükümeti, bu işgalı. 10 ilde sürdürebilir. Gördünüz de bir balaca Tehran hükümeti zayıflandı 1945'te. Azerbaycan hükümeti kuruldu. Gördünüz de biraz zar ne diyorsunuz? Tezar diyorsunuz. Ne diyorsunuz? Tezar hükümeti. Rus çarlığı, çar değiller şunu aldı. Zar hükümeti biraz zayıfladı. Orada Japon'da bunlar savaşırdılar. Japon'a yenildiler. Avrupa'da yenildiler. Tez Muhammed Emin Resulzade. Onun doğum günüydü bu hafta. O da kutlu olsun. Muhammed Emin Resulzade Sari 1918'de hükümeti kurdu. Tabii. Azerbaycanlı bir Türk, Azerbaycanlı Türk her zaman hükümeti kurmaya hazırdı. Hükümet biz devlet, biz her milletten çok dünyada devlet kuran, yani devlet kurmak bize çok rahattı. Biz biliriz devleti nece kuralı. Aslında bizim varlığımız, tarihimiz, her şeyimiz devlet kurmakta olubdu. Ve öbür devletleri yıkmakta olubdu. Biz devlet kurmak bizim işimiz. Azerbaycan'da biraz ona göre bürhey hassastı. Niye federalizm bahsi falan olur? Olağan köçün diyorum hükmetize. Zavallan Bey. Niye bunları bize deyirler ki başımızı meşgul edersinler? Çünkü bürhey hassas şey oldu. İran bir de, bilmirəm İran indi İsrail'le savaşa girdi. Bilmirik ki ne olacak sabahlarımı. Hala buraya can ki İran'a bir tane füze atmamışlar bunlar. Ele İran atmış olarak. Ama sabahlama Amerika'dan ne bilirsiniz ki İtalyanlar, Fransalılar da Japonlar da girmişler Körfez'e. Dünen bakıydım. Hürmüz geçitine İtalyanın gemileri girmiş. Oranı, onlar kontrol edildi. Yani de orada hamı var. Yavaş yavaş geldiler. Sayın Özbey sadece bunlar değil. Bu taraftan biz bakırız. Bizim zindanlarımızın sayı o kadar çok almış ki. Yani Güney Azerbaycan'ın gücü yani fakat zindanlara bakanda belli oluyor ne kadar idi. Yani bu indiye kadar ve kadar bu kadar zindanımız yok. Yani indi de her tuta tut. Yani bunlar onu gösterdi ki bizim gücümüz her an İran'da her an bir karışıklık olsa biz hemen devletimizi kurabiliriz. O cürdü. Biz bazıları bize... Ha deyirsiniz istiklalçısınız. Yürü Xan, çok güzel biz istiklalçıyız. Bəs bu hükümeti istiyorsunuz, siz kurarsınız. Mesela bunun ekonomi şeyleri nedir? Bunun bize ona yani. Bize bir gelin anlatın da. Bize bunları yazmışız axı. Sen lütfen zaman koy. Sen bunları bir oxu. Sen bizim bir yazdıklarımızı, bizim bu yaz uzun uzun çap kitaplar yazı ne manifestlerimiz var ki yani uzun uzun sıkıcı yazılar ki bu devlet böyle idare olunur, böyle olur. Hamısı yazılıbdır. Bütün yani bir işçisi devlet kura. Zaten Peşaver devleti var. Zaten ondan önceki Kacar devleti var. Muhammed Emin Resulullah'dan devleti var. Türkiye devleti burada durur. Yani bizim bütün yasalar, hatta İran'ın yasası, İran'ın kanun esası. Kim? Danmark'ınçı da geçirel İran. Danmark'ınçından alınmış Norveç içinden. Geçen devleti. Yani öyle değil ki biz bir tezeşten bir teyar istemiriz ki ihtira eyleyelim. Bu teyar var. Hükümet sistemi çok rahat. Ancak bizim o teyarın arasına bir ağaç, bir sopa sokmak istiyorlar bir ağaç. Yani bu iş danışılmaz. İstiklal, danışma. Ahiri budur ki bunların hedefleri budur ki siz istiklaldan, bağımsızlıktan, milli kerametten, milli idareden danışmayın.
Çünkü sizin ekonomik planınız yok. Siz plan şey nice dedi. Siz aslen bu faslar bir burada birisi var idi. İndi adını hatırlamak istemiyorum. Nükleer fizik doktorası var. Qatar da anti Türk'tür. Ama Urmiyalıdır. Doğat dedi ki o deyirdi ki bana deyirdi takriben bir Kanada'ya gelene 25 yıl 26 yıl bundan önce ilk gelmişti Kanada'ya. Deyirdi ki bana diye filan çözdürüm. Deyir ki siz ki bu kadar siz Azerbaycan ayrılsın İran'dan filan. Deyirden bir yerde bir Neka var. O yadıma canım. Neka. Galiba bir şehirdi. Vardı bilmiyorum. Şumaldadır ki. Deyir orada Berge, İran'ın, Azerbaycan Berge oradan gelir. O da diye bir tane o Berge böyle vurarlar. O ne şeylerler. Azerbaycan Berge olmaz. Siz Bergsiz Azerbaycan'da ne diyeceksiniz? Neftsiz Azerbaycan'da ne diyeceksiniz? Azerbaycan neft vermez mi? Gaz vermezler. Bunu 25 yıl 26 yıl önce deyirdi bu adam. Şey 1995'te fikirleyelim 96. Şey o zamanlarda hani 25 yıl önce. Aynı mentalitedir bu. Ki yani siz kalacaksınız. Neydi? Hiç kes bunu soruşmur. Ben indi ne vaz? Elinde hemen bezdi daha. Bergi de yoktu, su da yoktu. Fakat hırsızlıktı. Her şey yoktu. Ve böyle de cesse budur. Bu bizi daha da kasıplaştıracaklar. Bizi daha da yoksullaştıracaklar. İndi bu vəziyyətdə ki oğurluluq devam edir sürətlə. Siz deyirsiniz da bizim uşaqları tutub zindanə salırlar. Keçən dəfə bir balaca listə oxudunuz siz. O listənin uzunluğu çox tutatutdu be görürsüz. El onlar da oğurluqdu. O da bizim cavanımıza oğurluydu. Bizdən çaparırdı. Bu oğurludular, oğurludur. Yəni bundan da mənə görə təhqir edici söz yoxdur. Bunlar oğurludular. İran sistemi Azərbaycanı oğurluyur. Çox gözəl. İndi bunlar da gətirirlər. İndistirlər bizim beynimizi çalsınlar, uğurlasınlar, çalsınlar, hırsızlık eləsinlər. Evet. O neyirlər? Federalizm istəyirsiniz, tabağa qoymuş iki dənə seçenek, özdə iki nəfər də gətirirlər, milli hərəkətimizdə bunlar devam edir. Və mən bunlara qarşıyam, bu bəhslərə qarşıyam, ha, nə bir şəxsə qarşıyam, nə, yoxsa hər kəs deyir, gəlsin, hansı pozu verir, versin. Məsələ budur ki, bu ağıl hökm eləyir ki, bu iki dənə bir-birinə tutuşdurulacaq bəhslər deyirlər. Bu iki dənə ayrı bəhsidir. Ayrı cürə deyir, deyin federalizm yaxşıdır. Ya məsələn, mərkəzçilik. Deyin, yəni, idarə sistemləri var, bir cürə deyil ki. Neçə cürə idarə sistemi var. O idarə sistemləri. Amma istiqlalı sən suala qoya bilməzsin. Bir millətin istiqlalı, varlığı, kimliyi, varlığı da istiqlal məyər sizin varlığınız deyil. Onu necə suala rəyə qoymaq olar? Bir insandan demək olar mı ki, sən yaşamaq istəyirsən, ya ölmək istəyirsən? Bu seçənək deyil ki. Yoxluq seçənək deyil ki. Değil mi? İndi bunlar gəlirlər, deyirlər. Mən sözümü uzatdım, bağışlayayım. Bunlar deyirlər ki, sözdə sədaqətləri olmayan, yetərincə bilgiləri olmayan sözdə federalçılar. Deyirlər ki, görürsünüz, Kürdistan öyle oldu, Kataloniya öyle oldu, öylesi cedi otur evinde. Çok cedi. Biz de deyirik ki, bu iki case oldu, ikiden oldu. Bəs bu 197 case ki, indi dünyada müstəqil məmləkət var, özde müvəffəq case'lerdi. Dünyada indiyəcən 197 olmuş, 120 de olmuş, gələcəkdə ola bilər 250 ola, 220 ola, ya azala ola 100. Amma bu yüzlər case ki, müvəffəq case-idir. Amerika müstəqillik istəmiş, olmuş. Bu da bir dəli. Meksik istəmiş müstəqillik olmuş. Nikaragua olmuş. Brezil olmuş. Şili olmuş, sayayım mı? Bosniya olmuş. Bosniya içi, Sırbların qalxdığı yer oradır. Sırb ırkı demək istəmirəm, çünki mən ırka inanmıram. Sırp etnikinin. Ukrayna olmuş. Biraz işgal altındadır. Ukrayna iki, Rusların qalxış yeri Ukraynadır. O tərəf deyil. Yəni, bunların hətta milli, etnik qalxış yerləri oradır. Amma Ukraynadır, Rus. Finlanda olmuş, Estonya olmuş. Mən sayayım mı? Bunlar hamısı müstəqil olmuşlar. Bunlar göstərir ki, istiqlalçılığın, bağımsızlığın bu işin
bu işin başarısı daha çoxdur və nümunələri çoxdur. Ha, çox millətlər də istəmiş bağımsızlıq olmam. Hələli siz iki dənə nümunə gətirərsiniz. Mən də Doğu Timuru gətirərəm. Doğu Timur elə bax ki, neçə il öncə də oldu. İstədilər, oldu. Yəni, çox da əlbəttə South Sudan istəyirəm deyəm. Sudanın, Güney Sudan oldu. Orada da davalar var İslamistlərlə, Xristiyanlar dava edirlər. Yəni, çox da müvəffəq, yəni çox da parlaq bir cümhuriyyət deyil. Ancaq Qaradağ var, Montenegro. Qaradağ, nə bilim, Sloveniya, nədir, Bosniya, nə bilim. Bunlar müvəffəq şeydir. Macedonia var ki, Yunan qoymur ora, o adını da değiştirdiler zorunu. Macedonia var, olacaq da. Ne bileyim, istəyirəm deyəm ki, bunlar 100 hələlik 190 məntiqə rücu eləsək, ağla rücu eləsək, 197 keys müvəffəq keysidir. İki keysi gətirmə qeyri müvəffəq keysinə, ha, iki keys də hələlik qeyri müvəffəqdir. Ancaq Kürdistan deyilən yeri. Ki, tarixdə bir Kürdistan məmləkəti olmamış indiyəcən. İndi orada bir yarım müstəqil Kürdistan var. Pərvəndəsində, quşağında, kəmərində bir dənə də istiqlal referendum var. Demək, bir mərhələ qabaq. Bir mərhələ öndədirlər. Ondan, o referendumdan bir öncədən bir mərhələ öndədirlər də. Bir dəfə də referendum bağımsızlıq istəmişlər, hələ olmayıbdır. Necə biz deyirik ki, 1925-lərdən, Rıza Şahdan bu yana biz, məsələn, xiyabani hərəkat, necə deyirik bunları? Bunlar göstərir ki, biz mərhələ önə getmişik də. Xiyabani hərəkatı, nə bilim, şişəvəri hərəkatı deyirik. Olmuş da, demək, olmuş. Və ondan ötüyə geçməliyik. Biz istəməyik ki, pişəvəri kimin olsun. Biz deyirik, ondan daha yen olsun. O göstərir ki, əslində bir mələ, bunlar orada da utuzurlar bəhsidə. Ki, yəni, o, əslində bunun əleyhinədir o bəhs. Ki, əgər orada referendum olmuş və məntəqənin məmləkətləri qəbul eləmiş, ən azından o milliyyətçilik, o kürt milliyyətçilik bir mərhələ öndədindir. Çünki parlamentasında bir dənə şey var. Kataloniya da öylədir. Necə biz bir mərhələ pişəvəri hükumətinə, o birlik hükumətə günə ön deyir, o pişəvəri, o birlik hükumət olmasaydı, nə deyəcəkdik indi? Hazırdır da. Nə deyəcəkdik, məsələn, xəlq-müsəlman hərəkatı. Bir xəlq-müsəlman iki şəriət mədarisi işləsən, demiş ki, siyasət elmini sıfırdan ona can saya bilməzdi siyasət elmində. Sayın Özbək, əgər gerçəkdən federal yaxşı olsaydı, o zaman Kataloniyalılar niyə istiqlal istəyirlər? Ha, sən sözlü. Demək ki, işləmir da onlara. İşləmir. Çünki federalizm normalda işləməz. Federalizm, bunlar ki, ona görə deyirəm, sədaqət məsələsi, iki məsələ çox önəmlidir. Bu ən azından intellektual bəhslərdə, hələ siyasi bəhsləri qoyaq ki, çünki siyasi bəhslərdə milli mənfaatlər göz önündə olmalıdır. Ancaq intellektual, bunlar istəyirlər deyə ərz edirən xidmətlər ki, bunu intellektual bir bəhs kimin, roşan fikrana bir bəhs kimin qoyurlar ortaya ki, istiqlal istəyirsiniz, öylə deyil. Burada iki şey çox önəmlidir. Biri sədaqətdir, düzgünlük yəni, biri bilgidir. Bilməliyik ki, Kataloniya nə oldu, İskotland nə oldu, İrland nə oldu, yəni bunlar bilməliyik, bilgi, federalizm nə olmuş, əslən nə cür başlamış, bunun türkçəsi nədir, türkçə modelləri nə olmam, bunun modelləri nədir, müvəffəq modelləri nədir, qeyri-müvəffəq modellər, bunlara bilgi lazım. Ondan sonra sədaqət lazımdır ki, indi bu buna Güney Azərbaycana uygulana bilir ya yox, və ya inki biraz uzaqdan baxanda görür ki, bu bir oyundur ki, Azərbaycana oynanılır ki, hələ bu bürhəyə həssas geçsin, hələ bu İrançılıq sistemi biraz da devam etsin və biz biraz da yoxluğa tərəfdə hərəkət edəyək. Mən heç edirəm sözümü bu barədə yetirə bildim. Çox sağ olun, Sayın Oğuz Bey. Uzun. Sayın Oğuz Bey, zamanımız azdır, amma istərsiniz biraz Çin haqqında söhbət edək. Yəni, Çindən bir xəstəlik vardır, ölənlər var, yaralılar var. Amma yəni, mən bu xəstəlik haqqında istəmirəm söhbət edək. Önəmli budur ki, bu bir bahanə olmuş Çin dövləti Uyğurları elə bu mərzçilik bahanəsində müamilə daşır. Maalesef. Bu danışılmır, heç yerdə bu danışılmır. Bəli. Aynı bu anda, Sayın Oğuz Bey, yəni, elə bir həssas nöqtədə ki, yəni, özəlisi də, Türkiyə kimi dövləti, məsələn,
başkanlığı, nə bilim, məclisi bu haqda söhbət eləməsi gərəkir. Amma bunları buraxmışlar. Sayın Erdoğan bəstişbol məruf tanınmış bir bəstişbol var idi, öldü. Ona götür bir şey yazmış, təsliyyət yazmış. Bəli. İstərdim. Ben de ne diyeyim, siz sözü dediniz. Biz geçen hafta olayları incelemeye çalışırız. Dünyada indi hamı bu meseleni bilir, bu korona hastalığı adı koronadır. 200'den çok ölen var, 10 binden çok bu hastalığa tutulan, yakalanan var. Bir virüstü. Halle değil nece başlamış filan onu Çin'in bilim adamları bulacaklar sonra ki bu gesten mi olmuş? Sayın Özbey, ben istedim onu soracağım mı siz dediniz? Yani onu biz bilmirik ki. Elə bu, nedir bu adam? Basketbolistin ölmeyi. Biz bilmirik ki o helikopter niye düşübdü, ne cür olu düşübdü. Bu adam milyonerdir. Yani milyarderdir, dolardır. Bu adamın 2 milyardan çok pulu var ve endüstrisi var. Kobe Bryant deyilen adamın. Bütün hünəri də o basketbolun o dəliyindən o topu geçirməkdir. Bütün hünəri odur. Ancaq əslində bütün hünəri o işləri görəndən sonra bunun o pulu gətirib ağıllı yerlərdə də işlətməkdir. İşlətmiş. Ancaq bunun nə cür olur? Helikopter düşmüş, düşürülmüş orasını bəzən heç vaxt bilmərik, bəzən 50 il sonra bilərik. Siz dediniz ki, Türkiyənin bəli, Çinin dediniz ki, hə, o düzdür ki, elə bu korona bahanəsi ilə, korona ki, dünyada bətər bir xəbər olmuş. Yəni, dünyanın hər yerə baxsınız. Hətta işitim Təbrizdə də. Mən dünən birisi mənə dedi, yəni, təyin olunmamış bir xəbər, ki, Təbrizdə 2 nəfər xəstədir. Bilmirəm. Hər halda, yəni, deyirlər, yəni, uçaqlar şeydir, uçaqları kapatmışlar, havaalanları kapanmış, uçaklar gitmiş, gelmiş. Siz düşünün ki, Çin'in ekonomisine bunun zararını düşünün. Özde Çin'in bayramından önce. Çinliler ay hesabıyla bayram tuturlar. Onların bayramıydı. Bayramından 2-3 gün önceden özde onlar yani milyon, ne diyoruz? Biz milyar dolar Çin'in ekonomisine zarar. Ve dünyada indi bir Çinli diyende o hastalık adamı yanına düşür yani. Önceden de SARS var idi. Yani öyle olur ki, necə bu Amerikalılar gətirib elə eləyiblər ki, məsələn, bir dənə terrorist deyəndə hamı deyib ki, müsəlmandır. Məsələn, medianın güclünün göstərir də. Keçmiş yüzyılda Hollywoodun, radyonun, televizyonun və medianın güclülüyü və indi də sosial media. Məsələn, indi deyir ki, terrorist. Məsələn, siz terrorist deyəndə, məsələn, filançəs terrorist, sizi demirəm, amma normal bir adamı xiyabandan yaxalayarsınız, onun ağlına, məsələn, daha bir irləndili gəlmir. Halbuki irlendirdiler, terörist deydiler diyelim. Bana göre yok ama yani terörist deyirdiler. Çünkü irlendiler bomba koyardılar bu İngilizler. Ama da bir irlendirilini düşünmür. Mesela bir terörist deyende mesela bir Almanlıyı düşünmür. Ya bir Rus'u düşünmür. Ancak bir Çeçen olabilir ki. Ama Çeçen ne için Müslüman? Arabi düşünebilir. Bunlar o getirir o istigma deyirler buna, bilmirəm bizim dilimizde. Yani getirir onu yapıştırır o kelamiye. İndi geçen iki haftada, yok iki hafta olmuyor bir kere, azdı. Doğru. Ama bir haftadan çoktu. İndi Çinli, Chinese ve Çinli diyen de o hastalığıyla şey olur. Yani, özde deyirler bunların hem ağrap yiyirler, hem ilan yiyirler, hem şey, yarasa yiyirler. Ha? Ne diyerek biz yarasaya? Şovper deyilir. Bizim, siz ne diyersiniz? Şovper deyilir mi? Şovper Farsça adı da. Şapare. Herhalde yarasa deyilir. Ama artık öyle değil. Yemek meselesi değil filan. Ben özümden nazar verebilmem bu meseleye. Zor bilmirik. O bölgede aslan uzmanlığım yoktur. Önemli olan budur ki, bir, Çin'in ekonomisine ne büyük zarar değdi geçen 10 günde. 10 gündür, geçen günde. Çin'in dünyada imajı, o ekonomiyi çok düşünmek lazım daha yani. Evet. O bir. İkinci, Çin'in imajı dünyada. Çinlinin imajı hastalığıyla, SARS'ıdır, koronadır onunla. Mənə yakın gelme yani, mesela maskım var. Yani biraz uzakta dur. Öyle. Çin. Üçüncü, Çin devletinin bu kargaşadan,
bu xəbəri çətirdən, mehdən, çəndən, çənçi yaranmış ya, bu eşcəsi eşcəsi görmür. Bu səs, bu xəbər, bu bir, bunun içində, bunun sayəsində Uyğurları və müsəlmanları və türkləri elə necə ki, ha, millətləri traklara bağlayıb o əmrinə götürülür. Onları götürələr. Yəni, var ki. Onları o yan bu yana götürür, ayrı yerlərə götürür və honları, onlar hon deyirlər. Hon yox, hon. Yəni çinliləri oraya götürür. Yəni təmiz yerlərə, xəstə olmamış yerlərə. Bu işləri daha şiddətlə davam eləyirlər indi. Onu yetirmək. Və bu danışılmır. Bu önəmlidir. Bir də nə dediniz? Türkiyənin Cumhurbaşqanı Sayın Erdoğan. Bu basketbolistə şey üzr diləyir. Ancaq o qədər Güney Azərbaycan söhbəti hələ olub. Güney Azərbaycanla, nə Doğu Türkistanla, heç söhbət yoxdur. Doğu Türkistanda elə bu keçən həftədə ölənlər, öldürülənlər, İran zindanlarında işgəncə görən öldürülənlər. Amma Filistindən ki danışır. Filistindən danışılır, Sayın Oğuz Bey. Səfiyə də salır. Təbii. Ancaq Erdoğan Gilin, AKP'nin problemleri çoxdur. İlladakı İdlib'də ondan sonra bilirsiniz illadakı İdlib'də bunlar aldanıldılar hətta deyilə bilir. Çünki o Astana'da olan qərardatlar, ne bileyim Soçi'də olan qərardatlar hamısı puça çıxıbdı. İndi bunlar da gedib oradan bilirsiniz ki o savunma sistemini alıblar. S-400-də. Ondan sonra bir də nükleer santral alıblar. Yəni çox çox məsələ həssaslaşıbdı. Əgər xatırınızda olsa cənab Erdoğan, Sayın Erdoğan dəfələrcə deyib ki, məsələn Fətullah Gülen tərəfindən aldanıldıq. Ya məsələn Amerikalılar bizi filan məsələdə aldatdılar. Məsələn yadınıza gəlsə bir Branson var idi, bir keşiş idi, nə idi? Bütün bölgədə ən bir Branson idi, nə idi adı? Tam olaraq adı yadımda deyil amma Sayın Erdoğan dedi ki, "Ta mən diriyəm, ta bu canda bu bədəndə can var, mən o Bransonu vermərəm." Amerika. Niyə? Çünki o bölgənin ən böyük casuslarından idi. Öyle deyirdiler. Ama gördünüz ki ondan çok kısa süre sonra verildi. Ve dedi ki biz aldanıldık. Ben hiç eliyorum Sayın Erdoğan ya bir ay sonra ya 5-6 ay sonra. Ben onun limitini çok aldım ki vakti olsun. Diyecek ki biz aldanıldık Rusların tarafında. Nece hamının tarafında aldanılıblar. Hiç eliyorum o da diyorlar ki aldanıldık Rusların tarafında. İlla da İdlib meselesinde. Çünki ərz elədim. Bunu indi vaxtımız yoxdur. 2 saatı keçib danışığımız. Ancaq Astana anlaşmaları, Soçi anlaşmaları puça çıxıbdır. Zaman yoxdur bunları danışmağa. Amma o cür görünür ki, öylə görünür ki, Ruslar tərəfindən Türk tərəfi illadakı İdlib məsələsində aldanılıbdır. Bunu böylə noxtalayalım. Daha yaxşıya ümidimiz olsun və ümidimiz buna olsun ki Azərbaycan dövləti, Azərbaycan Cumhuriyyətinin dövləti və Türkiyə dövləti Güney Azərbaycan məsələsi ilə daha çox uğraşsın. Ümidimiz olsun ki, arzımız olsun ki Güney Azərbaycan Milli Hərəkətinin böyükləri, rəhbərləri daha çox millətin yanında olsunlar, millətdən çox uzaqlaşmasınlar. Və böyle İran devletinin qurduğu, quraşdırdığı söyləmlərlə, federalizmlə onu bunlarla uğraşmasınlar, gerçək olsunlar, özlərinə gerçək olsunlar, sadiq olsunlar və bu ümidlə sizdən təşəkkür edirəm. İzləyicilərdən, yoldaşlardan ki burada hey yazıblar bizə. Hamıdan təşəkkür edirəm. Orada yani yazılanların çoxuna cavab verə bilmirəm. Ancaq gələn həftə sayılaram ki, suallara sizə də sual gəlsə, siz də bizə deyərsiniz ki, gələn həftə onların barəsində danışarıq. Türk Hərəkatı TV-dən təşəkkür edirik və bütün izləyicilərimizə ki, Güneydə
Kuzey Azerbaycan'da, Türkiye'de bizi dinleyirler ve dinleyecekler. Hamuya sevgilerimizi, saygılarımızı sunuyorum. Sağ olun. Çok sağ olun ben. Ben değerli soydaşlar, gördüğünüz gibi bu haftaki Güney Azerbaycan'dan bakış burada sona geldi. Sizlerle sağ olun, başlıyoruz. Gelin haftaya kadar sağ olun, salamat kalın. Sağ olun. Yorulmuyorsunuz. Çok sağ olun, ben size yorulmuyorsunuz. Eşidərlər də. Deyirəm ki, Filistin məsələsini əslən açıb danışa bilmədik. Onun ətrafındakı məsələləri danışa bildik. Əslində, İsrail-Filistin məsələsini daha geniş danışmaq istəyirdik. Ona görə dedim ki, bəlkə gələn həftə daha da ətraflı danışaq Filistin məsələsini. Qurtulub gedəcək məsələ deyil ki, Filistin məsələsini. Qalba bizim programımız hala davam etməkdədir. Çünki dostlarımız şey eləmədilər. Biz sağollaşdık ama. Mən hər halda bu canlı yayını dayandırdım. Ancaq siz baxın gör, bəli, orada gedir canlı yayınımız. Televizyondan gedir qalba, dostlarımız bilmir. Biz qalba kəsmək zorundayız. Biz kəsərik də, deyil mi? Tamam. Öyleysə yenə də hər kəsə sağ ol deyirik, sağollaşaq. Çox sağ olun. Biz oradan çıxaq. Onlar Sahil Haray bəy, bizim səsimizi eşidirsiniz bəy. Eşidirlər. Tamam bəy. Çox sağ olun. Tamam.